Aqrar sığorta kənd təsərrüfatının inkişafına təkan verə bilirmi? Fermerlər bundan nə dərəcədə faydalanırlar? Hansı məhsulları sığortalamaq mümkündür? Şərtlər nədən ibarətdir? Yaxın oturun, sabaha saxlamadan aqrar sığortada fermerlər üçün nə qədər əl çatan imkanlar var bu barədə danışacağıq. Axşamınız xeyir. Kənd təsərrüfatı çoxsaylı və müxtəlif risklərlə müşahidə olunan sahədir. Burada davamlı inkişaf bir çox faktorlardan asılıdır. Aqrar sektorun çoxşaxəli inkişafını təmin edən mexanizmlərdən biri də uğurlu sığorta sistemidir. Buna görə də kənd təsərrüfatı məhsullarının risklərə qarşı müdafiəsini təmin etmək hər bir dövlətdə aqrar siyasətin vacib tələblərindən biridir. Dünyanın ayrı-ayrı ölkələrində aqrar sığortanın tətbiqinə geniş meydan verilir. Xüsusilə də Amerika Birləşmiş Ştatları, Kanada, İspanya, Türkiyə və İsrail kimi ölkələrdə bu sahədə yaxşı təcrübə qazanılıb. Azərbaycanda isə aqrar sığortanın tətbiqinə 2020-ci ilin sonlarından başlanılıb. Ölkədə aqrar sığortanın təşkilini həyata keçirən əsas qurum isə ölkə prezidenti İlham Əliyevin fərmanı ilə 2019-cu ildə yaradılan aqrar sığorta fondudur. Fondun əsas məqsədi aqrar sığorta sisteminin təşkilini, inkişafını və dayanıqlılığını təmin etməkdir. Qeyd edək ki, fond ötən dövr ərzində aqrar sığorta bazarında infrastrukturun formalaşmasına və bu sahədə formaca yeni münasibətlərin yaradılmasına nail olub. Hazırda aqrar sığorta mexanizmi fermer və sahibkarlara 48 sığorta məhsulu təqdim edir və 29 risk üzrə təminat verir. Aqrar sığorta mexanizmi bugün kənd təsərrüfatının heyvandarlıq, bitkisilik və akvakultura kimi ayrı-ayrı sahələrini əhatə edir. Yüzlərlə fermer və sahibkarı öz ətrafında birləşdirir. Fond böyük həcmdə sığorta haqqının toplanmasına nail olub və bu rəqəm ilbəil artmaqdadır. Eləcə də təsərrüfatına bu və ya digər formada ziyan dəymiş fermerlərə sığorta ödənişləri edir. 2022-ci ilin əvvəlindən etibarən sığortalanan bitki və heyvan növlərinin sayının artırılması aqrar sığortanın imkanlarını xeyli artırıb. Bəs bugün fermer və sahibkarların aqrar sığortaya marağı necədir? Kənd təsərrüfatı sahəsində çalışan iş adamları aqrar sığortanın xidmətlərindən bəhrələnə bilirlərmi? Aqrar sığorta ümumilikdə kənd təsərrüfatının inkişafına necə təsir göstərir? Bugün sabaha saxlamadan, aqrar sığortadan və bu sahədə baş verən yeniliklərdən danışacağıq. Aqrar sığorta fermerlər faydalanabilirlərmi? Sual ətrafında müzakirəmiz olacaq, lakin müzakirələrə keçməmişdən əvvəl Skype bağlantısı ilə başlayırıq verilişimizə. Skype-da isə MKT İstehsalat şirkətinin araşdırma və tədqiqat üzrə meneceri Fərid Firudinov olacaq və əlbəttə ki, biz də ondan aqrar sığorta barədə sual verəcəyik. Fərid bəy, axşamınız xeyir və sualınızı birbaşa veririk. Aqrar sığorta fondundan və ümumiyyətlə aqrar sığortadan faydalana bilmisinizmi? Ümumiyyətlə fermerlər nə dərəcədə faydalanırlar bu xidmətdən? Öncə sizi salamlayıram və iştirakçıları salamlayıram. Qısaca olaraq, bəli, məlumat verim. Bizim aqrar sığorta fondu ilə əməkdaşlığımız 2021-ci ilin əkin mövsümündə başlamışdır. Və ilk öncə şirkətimizə məxsus torpaqlarda apardığımız əkinlər sığortalandı. Xüsusən burada qeyd eləmək istəyirəm. Və əkin mövsümündə də, bəli, bir neçə mən sizə faktı sadalayım. Biz əməkdaşlığımız uğurla nəticələndi deyə bilərik. Bizim innovasiya sahələrimizdən Ağcabədi innovasiyada 41 hektar əkin sahəmizə, pambıq sahəmizə xüsusi təhlükəli zərər vericilərin vurduğu ziyan nəticəsində sığorta fondu bizə ödəniş elədi. Yəni bu ödənişin məbləğini də qeyd edə bilərəm. 17.834 manat. Deməli biz bu əməkdaşlıqdan faydalandıq. Və əlavə olaraq digər bir təsərrüfatımızda, Yevlax təsərrüfatında da 15 hektar əraziyə ziyan dəydi və bu sığorta nəticəsində də 7.116 Azərbaycan manatı şirkətimizin hesabına köçürüldü. Ümumilikdə sığortadan şirkət olaraq 24.951 AZN köçürmə əldə elədiyi, məbləğ əldə elədiyi və bunu da qeyd eləmək istərdim. Aydındır. Bəs hər hansı bir fikriniz, təklifiniz varmı ki, əlavə olaraq başqa nələr təklif edərdilərsə daha da yaxşı olardı sizin üçün fermer olaraq? Əslində, mən bildiyim qədər bu fəaliyyət yeni başlanmışdı və bizim yoldaşlara da uğurlar arzuluyuruq öz işlərində. Bizim əməkdaşımız ən azından çox bir faydalıdır və dünya təcrübəsindən də biz görürük ki, sığorta həddən artıq vacibdir, xüsusilə kənd təsərrüfatı sektorunda.
Ve biz bu ilde demek olar ki 3046 hektar taxıl sahəmizi de artık sığortalamışıq. Ve növbəti mövsümdə pambıq sahələri de sığortalanacak. Ve en azından onu bildirmek istedim ki, yani ciddi təbliğat, təşviqat işleri aparılmalıdır. Fermerler daha çok məlumat elde etmeli. Siz özünüz bu barədə məlumatı hardan elde eləmişdiniz? Biz özümüz bir şirket olarak biz devamlı izleyirik. Sektörde ne baş verir, ümumiyyətlə uzun illər biz izleyirdik ki, sığorta fəaliyyəti ne zaman başlayacak. Yani bu şirket, belə deyim, bu məlumatlara daha tez el satan olurlar. Yani daha tez bu məlumatları elde edə bilirlər. Ama çok istedik ki, həm əməkdaşlığımız etdiyimiz fermerler ve diğer ümumiyyətlə Azərbaycan fermerler de tam şekilde məlumatlı olsunlar. Teşekkürler. Xatadakı yani Skype bağlantısında MKT İstehsalat Şirketinin Araştırma ve Tədqiqat Üzrə Menajeri Fərid Firidunivudi ve o agrar sığorta ile bağlı yararlandığı sahədən bize danışdı. Ve biz tamaşaçılarımıza üst tutup deyirik ki, bu barədə neyi bilmek, öğrenmek istəyirsinizsə, her hansı bir fermer veya sahibkar öz məhsulunu sığortalamaq için hansı sualları ünvanlamaq istəyirsə, bugün studiyamızdaki qonaqlara üst tuta bilərlər. Bunun için ekranda gördüyünüz əlaqə vasitələrinə yazmaq kifayət edir. Biz ise studiyamızda müzakirəmizi devam etdiririk. Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqovla devam etdirəcəyik. Fuad Bey, artıq ikinci İldir ki, sizin qurum fəaliyyət göstərir və ötən il bizim studiyamızda bu barədə danışmışıq, fermerlər bölgələrdən bağlanmışlar, problemləri öyrənirdik. Aqrar sığorta mexanizmi bütün dünyada kənd təsərrüfatının inkişafını təmin edən əsas amillərdən biri sayılır və bunun tətbiqi bizim kənd təsərrüfatının inkişafı üçün çox əhəmiyyətli bir addımdır. Gəlin baxaq, bu qısa müddətdə əldə olunan hansı nəticələr var, proqnozlarınız nədir, hədəflərə nə qədər çata bilmisiniz? Nələrə nail olunub? Çox sağ olun dəvətiniz üçün. Qeyd eləmək istərdim ki, həqiqətən biz ötən verilişdə bir maraqlı müzakirələrimiz oldu. Və müzakirələr... O zaman siz yolun lap başındaydınız. Bəli, ilk başlanıcdaydıq. Hətta belə deyim, bir sıra belə deyim, mühüm olan normativ hüquq aktlar belə qəbul edilməmişdi. Biz yeni başlamışdıq və başlayanda biz bəyan etmişdik ki, mərhəlli şəkildə inkişaf edəcəyik. İldən ilə həm xidmətlərin əhatəsini genişləndirəcəyik və bu istiqamətdə bir vacib atılan adımlardan biri oldu ki, 2020-ci ildə 14 bitki ilə başlamasına baxmayaraq, 2021-ci ilin sonunda artıq xidmətlərin sayı 48-ə çatdırıldı. Yəni 14 sığorta olunacaq bitki məhsullarının sayı 41-ə çatdırıldı. Bu o deməkdir ki, ölkədə bugünə qədər olmayan xidmətlər yaradıldı və ölkə üzrə subsidiya alan 400 min fermerimiz var ki, onların artıq 96% xidmətlərlə əhatə olundu. Yəni bu o deməkdir ki, hər hansı bir fermerimiz sığorta xidməti əldə edə bilmirəm problemi ilə üzləşməyəcək. Hər kəs üçün əl çatandır deyə bilərəm. Bəli, hər kəs üçün əl çatandır və bu xidmətlər tam dövlət tərəfindən verilir və dövlət dəstəkli verilir. Bu çox vacib bir mesajdır ki, Azərbaycanda yeni mexanizm qurulub, tam dövlət dəstəklidir. Tam çalışır və ilkinin nəticələri onu göstərdi ki, bu sahədə sığortaqları ötən ilə müqayisədə 430%-lıq artım tempi nümayiş oldu. Yəni bu 430%-lıq artım tempi özü-özlüyündə nominal ifadələrdə böyük rəqəmlər olmasa da, amma bir sektorun inkişaf dinamikasının göstəricisidir. Qeyd eləmək istərdim ki, əsas hədəfimiz oydur ki, sistemimiz tam çalışsın. İnsanlar bu barədə məlumatlansın və buna demək olar ki, qismən nail olmuşuq, sistemimiz çalışır, insanlar yavaş-yavaş məlumatlanır və kifayətlər bu sahədə biz baxmayaraq ki, işlər görürük, başa düşürük ki, bu yetərli deyil və bu ildən ilə bir bunun üzərində çalışası bir işlər çoxdur, insanlara çatdırmalıyıq və bu sahədə kütləvi informasiya vasitələrinin rolu da böyükdür və qeyd edə bilər ki, artıq sistemimiz var, fermerlərimiz könüllü qayda bu sahədən xidmət əldə etmək istəyirlərsə, özlərini dövlət tərəfindən yaradılmış bir təhlükəsiz investisiya mühitində fəaliyyət göstərmək istəyirlərsə, özlərini qorumaq istəyirlərsə, buyursunlar biz hamıya eyni şəkildə xidmət göstərməyə hazırıq.
Mövzunu Türkiye'nin kent təsərrüfatı sığortaçıları sisteminin Tarsim'in idare heyetinin sədri Sərpil Günalla davam etdirəcək. Sərpil xanım, hoş gəlmisiniz. Azərbaycanda aqrar sığorta mexanizmi məhz Türkiyə modeli, Tarsim modeli ilə tədbiq olunur və Tarsim'in 17 yaşı var, 2005-ci ildən bəri tədbiq olunur. Kifayət qədər böyük bir təcrübə var. Məhz Azərbaycandakı bu gətirilən mexanizmdən gözləntilər nədir? Olduğu kimi, eynən Türkiyədə kimi bu mexanizmi burada tədbiq etmək rahatdır mı? Evet, bence Akrar Sigorta Fonu ilk iki yıla bakıldığında gayet başarılı oldu. Şimdi %96 oranında bir penetrasyon oranı zaten bunu gösteriyor, matematik de gösteriyor. Tarsim 2005 Tarım Sigortaları Kanunu ile kuruldu Türkiye'de. 2006'da da ilk poğaçayı üretti Tarsim. Tabii yıllar itibariyle birçok tecrübe edindi. Teminatlarına teminat kattı. Her yıl sigorta teminatına aldığımız riskler arttı, fazlalaştı. Örnek veriyorum. Biz evet ilk yıl donu kapsamı almamıştık. Pilottu. İkinci yıl donu kapsamı aldık. Don vurma. Don vurmayı, evet. Arı sigortacılığını 2014 yılında arıyı kapsamı aldık. 2017 yılında kuraklığı kapsam dahiline aldık. Yani yıllar itibariyle verilen teminatlar arttı. Akrar sigorta kuraklık da belə nəzərə alınır demek ki. Tabii 17 arada ciddi bir yıl var. 12 yıl sonra teminat kapsamına alınabildi. Tabii bununla ilgili çalışmalarımız da devam ediyor. Diğer taraftan baktığımız süreç içerisinde Akrar Sigorta Fonu karşılıklı olarak eksper değişimi yapıldı. Karşılıklı olarak know-how aktarımı yapıldı. Ve çok başarılı bir şekilde Fuat Bey ve ekibi de zaten %96 bir penetrasyon oranı var. Bu penetrasyon oranıyla da ödedikleri hasarla da biraz önce zaten üreticimizi, farmerimizi dinledik. Kendisi de çok memnundu. Dolayısıyla gayet başarılı buluyorum. Tabii dünyada şöyle bir gerçek var. Artık küresel iklim değişikliği var. Bunu herkes konuşuyor. Küresel iklim değişikliği ile birlikte biliyorsunuz tarımsal faaliyet alanında açık hava bir evet. Fabrikası gibi. En çok, etkilenen sektör de tarım sektörü. Nasıl korunacak farmerlar? Tabii ki sigorta en büyük kalkan. Bir de devlet desteği var. Matematik ortada. %50 devlet desteği var. Biz de %50 ile başlamıştık. Şimdi DON'la birlikte peyderpey de bunu artırıyoruz. Dünyada da bu sistem devletler tarafından destekleniyor. İnşallah Tarsim havuz sistemi anlamında ülkeler arasında biz bunu geçen aylarda İspanya'yı ziyaret etmiştik. 4 ülkede gerçekten çok başarılı sürdürülüyor. Bunlar Amerika, Kanada, İspanya ve Türkiye. İnşallah bence Akrar Sigorta Fonu da 5. olarak bu havuz sistemini en güzel uygulayan ülkelerden bir tanesi olacak. Hep birlikte bunu başaracağımıza inanıyorum. Ve biz de bütün bu faaliyeti izleyeceğiz. Mütəmadi olarak tamaşaçılarımıza, xüsusilə fermerlere, sahibkarlara bu arada məlumat vereceğiz. Her iki tərəflə çalışan bir nəfər var studiyamızda. FEDAS saytının rəhbəri Əli Əhmədov studiyamızdadır. Əli Bey, siz mütəmadi olarak demək olar ki, fermerin də, sahibkarın da maraqlarını öyrənirsiniz. Onun nə qədər qane eləyir şərtlər və sığortaçıların da. Gördüyünüz mənzərəni bizimlə bölüşün. Hər iki tərəf razıdır mı, narazı qalınan məqamlar hansılardır? Təşəkkür edirəm. Doğrudan da bizim işimiz elədir ki, biz hər iki tərəflə çalışırıq. Həm fermerlərin, həm bu təklif olunan şərtləri bilirik, həm fermerlərin ona münasibətini bilirik. Fermerləri ilk növbədə təəccübləndirən aqrar sığortanın qiymətinin sərfəri olmasıdır. Təsəvvür edin, biz bir neçə dəfə bu barədə danışanda, bizdən qiymətləri soruşanda, biz onların... Yəni, sevindirməkdən daha çox təəccübləndirir, deyil mi? Təəccübləndirir və onlar dərhal soruşurlar ki, doğrudan mı bu rəqəmlər realdır? Məsəl üçün, yəqin ki, müsbət mənada təəccüblənir. Müsbət mənada təəccüblənirlər. Məsələn, hətta bizdən soruşurlar ki, bu rəqəmlər aylıqdır, yoxsa illikdir? Məsəl üçün, belə. Məsəl üçün, deyim sizə, tutaq ki, bir 200 manatlıq, bu yaxınlarda malqaranın sığortası siyasi genişləndi. Əvvəllər inəklər sığortanırdı, indi həm də qoyun keçid təsərrüfatları sığortanır. Məsəl üçün, 200 manatlıq qoyun, hansı ki ən çox olan qiymət bu qiymətədir, onun sığortası 7 manatdır. Yəni, əslində 14 manatdır, yarı qiymətini dövlət verir, yarı qiymətini fermer verir. Bu, əslində, belə deyək də,
fermerin 2 günə çəkdiyi siqaretin puludur, belə deyək. Hansı ki, bunun əsas təsərrüfatının pul gələn yeridir. Fermerlərin bu məsələdə gözləntiləri həddən artıq çoxdur. Onlar gözləyirlər, təsərrüfatla məşğul olanlar, heyvandarlıqla, bitkiçiliklə məşğul olanlar. Bəziləri onların deməli, dəmiyə ərazilərdə və digər ərazilərdə quraqlıq riskini istəyirlər və yəqin ki, gələcəkdə də veriləcəkdir. Bundan sonra onlar doludan çox şikayətlənirlər. Biz yaxınlarda bir təsərrüfatda olduq, hansı ki, heyvandarlıqdan əziyyət çəkmişdi və o bizdən israrla soruşurdu ki, siz nə vaxt bu fond, nə vaxt qoz ağaclarını sığortalayacaq? Deyirəm ki, sən nə üçün vacibdir, sən heyvandar deyir, yox, keçən mənim qoz ağaclarımı dolu vurmuşdu, biz 30 bin manat ziyana düşmüşdük. Onlar onu gözləyirdilər. Başqa bir təsərrüfat vardı fermerlərinə. Biz... Siz o sualın cavabını araşdırdınız mı? Nə zaman olacaq bu? Bizə məlumat vardı. Biz onlara dedik ki, yəqin ki, yaxın bir-iki ayda təsdiqlənəcək. Oradan da təsdiqləndi. Artıq digər təsərrüfatlar da qoşuldu. Bundan başqa elə risklər var ki, bizi təəccübləndir. Məsəl üçün, çox yerlərdə fermerlər bildirirlər ki, yağış çox yağarsa bizə ziyandır. Biz axı biraz qəribə gəldi. Sonra məlum oldu ki, yağış çox yağanda meyvələr patlayır. Belə. Fermerlərin əsas gözləntiləri ondandır ki, onlar bildirirlər ki, qiymətlərin aşağı düşməsindən sığortada istəyirlər. Belə. Halbuki bildiyimə görə indi onun bir oxşarı var. Bəlkə də, məsəl üçün, indi biz dolu vuranda meyvəni, axı meyvənin qabığı kordanır. Bəli. Onu biz mağazadan heç almarıq da həmin meyvəni, elə deyil. Məhsulun keyfiyyəti artıq itir. Yəni, məhsul var yerində, onun içərisi də elə sağlam meyvədə olduğu kimidir. Amma biz onun qabığın körlanmış görürük və heç vaxt onu stolun üstünə almarıq da. Biz görüntüsü onu biraz səkmək üçün alarıq. Səliqəli deyil. Fermer bunu itirir əslində bu qiyməti. Məsələn, 1 manata satacaqdı, onu satır 20 qəpiyə, 30 qəpiyə. Amma indi sığorta var ki, həmin o aradakı fərqi fermer ala bilər, əgər sığorta alasaydı. Məsələn, 1 manatlıq almanı satırsa 20 qəpiyə dolu vurması nəticəsində. Aradakı 80 qəpiyi aqrar sığorta fondundan götürə bilər. Olub mu belə hallar? Belə hal yəqin ki, olacaq. Çünki artıq meyvələrin sığortası başlayıb. Onlar geniş şəkildə təcrübədə hələ ki yoxdur. Sonra, necə? Təcrübədə hələ ki belə bir fakt yoxdur. Yox, hələ təcrübədə hələ ki yoxdur. Təzə başlayıb meyvələrin sığortası. Amma bu, bildiyimə görə keçən ildən var. Portakalın sığortasında vardı belə bir şey. Yəni, imkanlar çoxdur. Fermerlərin əksəriyyəti daha çox biz müşahidə elədik nə? Biznesə yönəlik iri təsərrüfatlar ki vardı, onlar sığorta daha çox meyil göstərirlər. Çünki onlar belə deyək də, daha yaxşı hesablayırlar öz risklərin. Və mən buradan fermerlərimizə tövsiyə eləyərdim ki, əvvəlki vaxt deyil. Yəni, onlar hesablarını aparmalıdırlar, gəlir çıxararını hesablar. Onlar kalkulyatorla bütün gün işləməlidirlər və o kalkulyatorun bir də sığorta kalkulyatoru olmalıdır. Aydındır. Maraqlı məsələyə toxundunuz, Əli Bək. Biz isə Tarsim Müşahidə Şurasının üzvü Bəkir Engürlü ilə davam etdirəcəyik. Bəkir bəy, xoş gəlmişsiniz və Azərbaycanda sığorta sistemi yenidir. Bir qədər əvvəl Sərpil xanım da qeyd elədi ki, ona 17 illik, 16 illik Türkiyə təcrübəsi var və Azərbaycan təqribən bu 2 il müddətində 17 ilin, haradasa demək olar ki, 96% əgər ümumi məlumatlandırma və cəlb etmə varsa, demək olar ki, bu 17 ili bir xeyli də qısaldıb. Lakin Əli bəyin çəkdiyi bir nümunə var idi. Məhz meyvələrin görünüşcə keyfiyyətdən düşməsi. Belə bir təcrübələr yəqin ki, Türkiyə praktikasında, Türkiyənin aqrar sığorta praktikasında çox olub. Belə məsələləri məhz sizdə, Türkiyədə necə tənzimləyirlər, necə həll edirlər? Teşekkür ederim. Öncelikle Azerbaycan Türk kardeşlerimize, Türkiye Cumhuriyeti'nde yaşayan Türklerden selam getirdiğimizi belirtmek istiyorum. Tabii agrar sigorta konusu çok önemli bir konu. Özellikle pandemide de herkes şunu anladı dünyada ki her şeyden vazgeçmek mümkün ama gıdadan vazgeçmek mümkün değil. Dolayısıyla da evde otursanız da gıda tüketmek zorundasınız. O zaman kent tesarifatında yani Tarım Bakanlığı'nda, tarım sahasında çalışanların birinci hedefi tarımda gıda üretimin sürdürülebilirliğini sağlamak. Gıda üretimin sürdürülebilirliğini sağlamak için tabii ki öncelikle çiftçinin desteklenmesi lazım. Devletlerin hepsi bu desteği veriyor. Ancak sizin her türlü planda üretim artırmak için yaptığınız çabaları etkileyen bir faktör var. O da beklenmeyen afetler, beklenmeyen iklim olayları. Öyle. Artık dünyada görüyoruz ki olmayacak yerlerde dolu yağıyor, şiddetinde çok artış var, frekansında artış var. Peki bundan etkilenen çiftçilerimizi, üreticilerimizi tarımda nasıl tutacağız? Çünkü şöyle de bir sorunumuz var, köylerimizde artık genç nüfus kalmıyor.
Evet. Dolayısıyla da genç nüfus üretimde kalmıyor. Peki bu üretimde devamlı göç olursa bu ülkeler için gelecekte üretimin sürdürülebilirliği noktasında sorunlar var. O açıdan biz Tarım Bakanlığı bakış açısında öncelikle üretimin sürdürülebilirliğini, gıda arzının sağlanmasını her şeyden öne koyuyoruz. Ve bu noktada da ülkelerin geleceği için çok önemli bir unsur olarak bu konuyu belirtiyoruz. Değişik ülkelerde yaşanan sorunların hep gıdaya ulaşmaktaki problemlerden kaynaklandığını da göz ardı etmeyelim. Çevremizde hep yaşadığımız sorunlarda bu çok önemli bir nokta olarak da ortaya çıkıyor. Tabii Türkiye bu konuyla alakalı olarak hakikaten 17 yıldır epey bir mesafe aldı. Dünyada örnek gösterecek bir mekanizmaya da geldi. Demin anlatılan konu bizim normal olarak kayıpları iki türlü değerlendiririz. Bunlardan birincisi ürün kaybıdır. İkincisi de ürünün kalite kaybıdır. Yani demin o söylediği kıymetindeki düşüşten kaynaklı kaybı. Dediğiniz bu meseleye, belli keyfiyet etkisi, bütün bu dediğiniz meselelere biz daha etraflı kaydedeceğiz. Amin'de kısa fasulye ayrılık. İctimai televiziyanın efirinde sabaha saxlamayaq vaxtıdır. Bu akşam studiyamızda qonaqlarımızla birlikdə aqrar sığorta, fermerlər faydalana bilirmi sualına cavab axtarırıq. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazmaqla siz də müzakirəmizdə iştirak edə bilərsiniz. Biz isə müzakirəmizə Azərbaycan Sığortaçılar Assosiasiyasının ekspert qrupunun üzvü Anar Xələfovla davam etdirəcəyik. Anar bəy, bildiyimiz qədərilə bu mexanizm tətbiq olunmazdan öncə də klassik sığorta sistemində aqrar sığorta ilə bağlı növlər var idi və nisbətən tətbiq də edilirdi. Formalaşan və artıq formalaşmaqda olan yeni aqrar sığorta özündən öncəki ilə fərqlərini öyrənmək istəyirik. Nələr dəyişdi? İlk öncə aqrar sığortanın mahiyyəti barədə məlumat verim ki, bu əsasən insanların rifahının yaxşılaşdırılması, biznes mühitinin saxlanılması və onların üzləşə biləcəyi maddi etkilərdən qorunmasının sığortasıdır. Aqrar sığortanın Azərbaycanda tarixi, nəinki aqrar sığorta, ümumiyyətlə sığorta sektorunun Azərbaycan tarixi bildiyiniz kimi yenidir, gəncdir. Çünki müstəqilliyimiz 90-cı ildən bəri yeni bir sığorta sektorudur və bu aqrar sığorta ilə bağlı 3 inkişaf mərhələsinə bölərdim aqrar sığortanı. Müstəqilliyimiz yeni yaranarkən artıq Sovet Sosialist Respublikasının qalmış müəyyən bir o formada, hansı formada aparılırsa o formada davam olunurdu aqrar sığorta. Aqrar sığorta o zamanlar indiyə dək sığorta sistemi yaranana dək özəl şirkətlər tərəfindən xidmət göstərilirdi və hal-hazır ki sığorta sisteminin fərqi ondan ibarət idi ki, özəl şirkətlər artıq özləri müəyyən seçimlər edirdi və onlar riski qəlub edib etməməsini onlar artıq özləri müəyyənləşdirib. Biz bu barədə daha tamaşaçı suallarına da baxanda çox qabarıq şəkildə görürük ki, tamaşaçılarımız demək olar ki, məhz bu fərqin arasında çox dayanıblar, xüsusi olaraq soruşurlar ki, dəyişən nədir? Bu məsələyə aydınlıq gətirilməsi üçün məhz bu sualı ünvanladım. Buyurun. Dəyişən odur ki, qeyd etdiyim kimi, indiyə dək daha qısa müəyyən çoxlu istisnalar var idi sığortada, çoxlu təminatlar daxil deyildi. Bunu artıq sığorta şirkətləri özləri hesablama apararaq özləri təklif edirlər. Çünki bildiyiniz kimi sığorta şirkətləri kommersiya şirkətlərdir və onlar mənfəətə yönəlmiş təkliflər verirdi ki, yekunda sığorta şirkətlərində mənfəət qalsın. Amma hal-hazır ki, sığorta sistemi isə bildiyiniz kimi dövlətlə özəl şirkətlərin birgə layihəsi olaraq təqdim olunmuşdur. Burada isə əsas istiqamət, qeyd etdiyim kimi, sahibkarların, fermerlərin daha dəstəklənməsi və onlara köməklik göstərilməsidir. Bu, dövlət layihəsidir. Hətta qeyd edərdim ki, ümumi praktikada, bu dünya praktikasında məlum məsələdir ki, müəyyən qədər zərərlidir. Amma dövlət öz
dəstəyini göstərərək müəyyən formada fermerlərin... Necə proqnozlaşdırırsınız? Bir müddətdən sonra nisbətən dövlət dəstəyini daha azaldıb, özəl olaraq bu sahədə yükü artırmaq planda tutulur mu? Çünki dünya təcrübəsindən də var ki, bu çox effektli olmur, gəlirli olmur. Dünya təcrübəsini qeyd etdiyim kimi, orada bir mənalı şəkildə dövlət hər bir halda bütün ölkələrdə, bütün praktikalarda görə bilərik ki, dövlət dərindən kömək edir. Sonraki mərhələlərdə isə müəyyən qədər artıq özəl şirkətlər daha da bu sahədə daha məhz genişlənir. O sonraki mərhələ üzərində dayanaq. Bu sonraki mərhələni Azərbaycan üçün necə proqnoz edirsiniz? Oturuşmaqda olan sistem nələri vəd edir? Bu sonraki mərhələ 5 ildir, 10 ildir, 3 ildir, bəlkə bir neçə aydır? Yaxşı sual verdiniz. Yaxşı da cavab istəyirik. Bu sahənin 2 ildir, bildiyiniz kimi 2 ildir yaranmışdır. 2 il çox az bir müddətdir. Bu baxımdan müəyyən hələ inkişaf mərhələsindədir bu sığorta sistemi. Düşünürəm ki, müəyyən bir müddət ərzində tam oturuşacaq və gələcəkdə daha geniş, daha əhatəli artıq təminatlar göstəriləcəkdir. Hələ ki, fermerlər biraz arxayın olsunlar. Bəli. Sığorta mütəxəssisi Emil Ağabağırov studiyamızın qonağıdır. Emil bəy, artıq 2 ilə yaxındır ki, aqrar sığorta məsuliyyətimizə tətbiq olunur. Bundan əvvəl bu mexanizm klasik sığorta formasındaydı. Lakin artıq sistem də dəyişib, mexanizm də dəyişib. Artıq dövlətin burada bir fermerlərə, sahibkarlara dəstəyi göz önündədir. Nələr dəyişib və ümumiyyətlə fermerlərin, sahibkarların bu haqda məlumatlılığı qənaət bəxşdimi? Ümumiyyətlə, aqrar sığorta fondu haqqında, ümumiyyətlə, bu mexanizm haqqında sizin fikirlərinizi alaq. İlk olaraq dəvətiniz üçün təşəkkür edirəm. Bəli, yəni bu aqrar sığorta mexanizmi yeni olduğunu biz hər birimiz burada səsləndirdik və bu mexanizm yaranan gündən, hətta bu günə qədər biz regionlarda görüşlərdə olduq, fermerlərlə görüşlərdə olduq və əlim əlimdə burada görüşləri kifayət qədər, yəni ki, dəstəyi olub fermerlərlə bağlı. Və mən xüsusilə bir şey qeyd edim ki, tutaq ki, biz yeni yarananda görüşlərə gedirdik. Fermerlərin ən çox verdiyi sual olurdu ki, donvurma və quraqlıq burada olacaq yoxsa yox. Və artıq müəyyən bir müddət keçdi, Fuad müəllim bir qədər əvvəl qeyd etdi ki, artıq bu risk artıq var. Və fermerlər artıq bu riskin, bu təminatın verilməsi artıq fermerlərin daha da ürəklə, belə deyək də, rahat şəkildə bizə müraciətləri də daha da artıb. Çünki ən çox bundan əziyyət çəkiblər. Bəli, donvurma çünki ən böyük riskdir və ümumiyyətlə, belə deyək də, dünya sığorta bazarında bu ən çox riskdir. Hansı ki, tutaq ki, biz onun fond olaraq və yaxud sığorta şirkəti olaraq müəyyən bir qarşılığında sığorta haqqı alırıq və onun müqabilində çox böyük riskə giririk. Çünki əkinçilik sərf heyvandarlıq olsun, açıq havada olan bir şeydir və bunun riski digər sığorta növlərindən, digər sığorta predmetlərindən daha fərqlidir. Və hər zaman risklər var, istər belə deyək də, tutaq ki, hansı bir ziyan vericilərin hücumu olsun və yaxud hansı bir vəhşi heyvanların ot sahələrinə, əkin sahələrinə hücumu olsun. Yəni, bu böyük bir risk əslində. Amma bunlarla, bu digər risklərlə yanaşı donvurmanın bugün, yəni bu qısa vaxtda, yəni fond olaraq bunun təminat verməsi, yəni böyük bir işdir. Və xüsusilə burada mən qeyd etmək istəyirəm ki, fermerlər ən çox nədən razı qalır? Digər bir məsələ də ona ibarətdir ki, dövlət dəstəyi var. Yəni, istər bitkiçilik olsun, istər heyvandarlıq olsun, sığorta haqqının tam 50%-ni dövlət qarşılayır. Tutaq ki, məsələn, bir adi bir misal çəkim, tutaq ki, buğdanın bir dövr üçün sığorta haqqı eləyir, tutaq ki, bir regionlar üzrə təbii ki, fərqlidir. Tutaq ki, 10-20 manat arası edir, tutaq ki, 15 manat edir və onun yarısını, tam 50%-ni, tutaq ki, 15 manat edərsə, onun 7 manat 50 qəpini dövlət ödür. Yəni, sığortalı yalnız 7 manat 50 qəpik ödəməklə tam əkin sayısını, tutaq ki, 1 hektar, 10 hektar əkin sayısını tam sığorta edə bilir və bir çox risklərdən sığorta edə bilir. Və biz bu müəyyən müddət keçdikcə baxırıq ki, artıq fermerlərin müraciətləri, fermerlərin inamları artıq artıb. Və ona görə də biz ümid edirik ki, yaxın gələcəkdə, təbii ki, tarsim sisteminə də güvənərək mən əminliklə deyə bilərəm ki, inşallah yaxın gələcəkdə artıq biz tam olaraq bu mexanizmi formalaşdıra biləcək. Tamaşaçı suallarına baxanda görürük ki, heyvandarlıqla bağlı suallar daha çoxdur. Sabirabad rayonunda sizin filialınız var. Bir var mı? Bir xırda buynuzlu və bir iri buynuzlu heyvanı necə və neçəyə sığortalamaq olar deyə tamaşaçımız soruşur. Tamaşaçımıza cavabımız odur ki, bizim hələ ki filialımız həmin ərazidə yoxdur. Lakin bu amma filialın olmaması o demək deyil ki, o ərazidəki fermerlər məhsullarını sığortalaya bilməsin. Tamamilə doğrudur və bunun bir özəl tərəfi var ki, bugün orada filialın olması işte şərt deyil. Müqavilə buraxmaq, yəni müqavilə buraxmaq hansısa elektron mühitdə baş verir. Yetər ki, fermerimiz aqrar sığorta fonduna müraciət etsin.
Müraciət hansı formada olacak? Müraciət sadəcə bir şifahi formada telefonla qısa nömrə 16 50 bir zəng getməklə məlumat verə bilər ki, mən öz heyvanımı və yaxud öz bitkimi, öz ərazimi sığortalamaq istəyirəm. Burada vacib şərtlər var. Şərtlərdən biri odur ki, elektron kənd təsərrüfatı informat sistemində həmin fermerimiz və həmin heyvan və yaxud təsərrüfatı qeydiyyatdan keçməlidir. Yəni bu fermer birinci status, adım budur. Birinci adım budur. Elektron kənd təsərrüfatı informat sistemində müvafiq qeydlər olmalıdır. Fərz edək ki, heyvanın birka nömrəsi, qulağında olan birka nömrəsi həmin sistemdə əks olunmalıdır. Fərz edək ki, nəqliyyat vasitələrində dövlət qeydiyyat nişanından söhbət gedir. Bu heyvanları da elə təsifləşdirilməlidir, bilinməlidir. Əsas şərt budur. Sığorta müqaviləsi elektron qaydada buraxılır. Yəni heyvan qiyməti bəllidirsə, heyvan əgər sağdırsa, salamatdırsa, bizim ekspertlər gedib heyvanı baxış keçirirlər. Onun həqiqətən sistemdə olan birka nömrəsindən heyvanın real həyatda olan birka nömrəsini eyniləşdirməsi aparılır. Yəni heyvan həqiqətən bəyan edilmiş heyvandırsa, bundan sonra ekspert rəyini yazır ki, heyvan salamatdır, bunu sığortalamaq mümkündür və mövcuddur, tələf olmayıb. Yəni bu nə üçün edilir ki, fırıldaqçı hallar olmasın, su istifadələr olmasın. Yəni dünyada, dünya praktikasını danışaraq yəqin ondan da kifayətdir belə bir su istifadə halları olur. Və bunun artıq bildiyim ekspert rəyi bizdə olandan sonra müqavilə elektron qaydada buraxılır. Əhalimiz örgəşdiyi, bildiyi nəqliyyat vasitələrinin icbari sığortası necə baş verir? Sığorta şirkətinə müraciət edir. Bir SMS kod gəlir. SMS-lə onlayn şəkildə milli önlə və yaxud telefon vasitəsilə ödəniş edərkən bir növbəti SMS gəlir ki, ödənişiniz edildi, müqaviləniz qüvvəyə mindi. Və müqavilə edilməsi çox sadədir. Bunun üçün Bakıya gəlməyə, sığorta şirkətinə müraciət etməyə ehtiyac yoxdur. Fermada əyləşdiyi yerdə sığortanı həyata keçirə bilər. Biz xidmətimizlə fermerin qapısına gedirik. Ancaq yetər ki, fermerin internet ehtiyacı olurmu? İnternet ehtiyacı dedikdə 16-51 qısa nömrə zəng vurmaqla internet ehtiyacı yoxdur. Qısaca olaraq bir qısa nömrə zəng vurub məlumat bildirməlidir. Və yaxud belə deyim, digər bir ulaşım vasitələrlə bizə məlumat verə bilər. Quşçuluqla bağlı vəziyyət necədir? Quşçuluq var. Biz dediyimiz kimi ildən ilə əhatə dairəsinin genişləndirilməsi bəyan etmişdik. Bunun başlıca səbəbi odur ki, sistemin bütün dünya təcrübəsini biz araşdırarkən uğurlu təcrübələrdən yanaşı uğursuz təcrübələr araşdırılırdı. Uğursuz təcrübələrin ən başlıca səbəbi oydu ki, birinci ildən hamıya hər kəsə hər xidməti verim. Və bu nəticədə nəyə gətirib çıxarır? Yetərli biliklər, sahəvi biliklər olmadığından sistem defolta uğururdu. Yəni, uğursuzluq olurdu. Sistemin vəsaitləri çatmırdı və yaxud hansısa biliklər çatmırdı. Nəticədə insanları inamı azalırdı. Və bu təhlükələrdən yan keçmək üçün biz mərhəli şəkildə inkişaf etməyə bir qərara gəldik. Və dediyim kimi, 20-ci ildə 14 bitki ilə başladıq, 21-in sonunu 41 bitki ilə tamamladıq və növbəti dövrlərdə artıq quşçuluq fəaliyyəti ilə məşğul olan fermerlərimizə xidməti göstərəcəyik. Lakin bu yəqin ki, 22-ci ilin sonu 23-cü illərə təsadüf edəcək. Bunun üçün də sahəvi mütəxəssislər lazımdır. Öncə sual verəndə ki, heyvanın sığortalanması necə baş verir? Biz dedik ki, qısa nömrəyə zəng vururlar, ekspert göndəririk. Sahəvi mütəxəssislərin yetişdirilməsi özü kifayətdir, vaxt aparır. Yəni biz bu sahədə Türkiyədən ekspertlər dəvət edirik, bizim ekspertlərimizi göndəriyor, onlar gedib təlimlənirlər, öyrənirlər ki, həqiqətən necə müəyyən eləmək olar ki, hansı sahəni sığortalayanda orada bitki xəstəliklərindən artıq bir fəsad var yoxsa yoxdur. Bunun üçün xüsusi sahəvi biliklər lazımdır. Və quşçuluq fəaliyyəti istiqamətində də biz öz kapasitəmizi genişləndirəcəyik, öz biliklərimizi artıracağıq və növbəti dövrlərdə o xidmətləri də verəcəyik. Fuad bəy, bir qədər əvvəl qeyd elədiniz ki, məhz internetə çıxışda çətinlik çəkən fermerlər və ya da ki, sahibkarlar qısa nömrə ilə əlaqə saxlasınlar. Siz onu bir daha xatırladınız, biz onu 16-51 qısa nömrəsə zəng vurmaqla aqrar sığorta xidmətləri əldə etmək istədiklərini bildirsələr kifayətdir. 16-51. Əli bəy, sizinlə davam edəcəyik. Aqrar sığortanın məhz bu mexanizm yaranarkən əsas missiyası və əsas istiqamətlərindən biri kənd təsərrüfatının inkişafına xidmət idi. Bugün nələr dəyişib bu keçirən müddət ərzində? Hansı sahə üzrə inkişafı biz artıq gözlə görə bilirik? Təşəkkür edirəm. Bu çox vacib məsələ toxundunuz. Amma əvvəlcə mən bir məsələni hökmən istəyirəm qeyd edəyim. Bəkir bəy, Zəlfir xanım, burada bir il əvvəl, bir il yarım əvvəl Azərbaycanda ilk sığorta müqaviləsi imzalandı. Bizim mətbuat kimi iştirak edirdi və onlar Tərtər bölgəsindədirlər. Noyabrın 3-də həmin vaxtda döyüş əməliyyatları gedirdi. Hətta biz dedik ki, orada döyüş əməliyyatı gedir. Bəlkə yəni belə təhlükə ola bilər. Onlar məmnuniyyətlə dedilər ki, xeyr, biz Azərbaycan xalqının yanındayıq və necə deyərlər, o vaxtların bu məsələ biraz adiləşmiş
gelmişti ama indi geriye bakanda görünür ki necə bir məsələdir. Ona görə 2022 ilin noyabrında. Bəli, Habib İbrahimli ilə imzalanmışdı müqavilə. Mən xatırlayıram ki biz ötən verilişimizdə Skype bağlantısında onunla görüşmüşdük. Bəli, bəli. Həmin o döyüş əməliyyatları gedən vaxtda həmin bölgə tər-tərdə atəşə tuturdu və bəlkə Bəyənə Sevgi xanım oradaydılar. Yəni onlar da həmin vaxtı bu belə deyək çətin vaxtlarda bizim xalqın yanında idilər. Xüsusi qeyd etmək istəyirəm. İkincisi inkişafla bağlı, fermerlərin gözləntiləri ilə bağlı aqrar sığorta təzə başlayanda mən Şamaxıda bir fermerlə təsadüfən görüşdüm. Ona soruşdum ki, bilirsiniz də, Azərbaycanda aqrar sığorta başlayır, heyvandarlıq üzrədir. O belə açıqla-açıqla deyir ki, mən sığorta etdirməyəcəm. Dedim, niyə? Dedi ki, mən vaxtilə sığorta etdirmişəm inəyimi, amma ödəniş almamışam özəl şirkətdə. Dedim, necə oldu? Dedi ki, mənim inəyimə 600 manat qiymət qoymuşdular, 36 manat ödəniş etdim 6% ilə, amma ödəniş vermədilər. Acı təcrübəsi var demək ki. Acı təcrübəsi. Ben ona dedim ki, bu dövlət sığortasıdır. Dedi ki, baxacam şərtlərə və sonra dedim ki, əslində biraz yaxşı olub ki, heç olmasa 36 manatın batıb da sənin. Yəni sən çox verə bilərdin. O dedi ki, xeyr, mən istəyirdim ki, oralab 200 manat, 300 manat verim, amma bilim ki, mənim heyvanımı qoruyacaq bu sığorta. Yəni bu nəyi göstərir? Fermerlər, artıq ciddi biznesə başlamış şəxslər, onlar təsadüfdən zərər çəkib bankrot olmağı istəmirlər. Onlar bunun pulunu ödəməyə hazırdılar. Pul vermək istəyirlər. Təsadüfü deyir ki, indi bu dəqiqə iri şirkətlər daha çox, biz məsəl üçün maraqlananda iri şirkətləri görür ki, onlar daha çox maraq göstərir sığortaya. Niyə? Ümumiyyətlə, bu söhbət sığorta mədəniyyətinə gedir bu məsələdə. Biz 50 min, 100 min boğazımızdan kəsirik, pul yığırıq, ev alırıq. O qədər pul xərcləyirik. 50 manat verib onu sığortalamırıq. Cəmi 50 manat. Halbuki biz ona 100 min qoymuşuq. Qaydaq kəndə fermer, elə fermer var ki, onun 50 hektar, 10 hektar, 20 hektar ərazisi var. Bu, onların hər hektarından 2 min pul götürür. İl ərzində bunun 20 minə yaxın pulu var. Yəni, ildə, ayda 1000 manat düşür, yaxud da 1500 manat. Bunun bütün ailəsinin gəliri bundan ibarətdir. Təsəvvür eləyin, bunu sığortalamaq üçün cəmi 50-60 manat lazım. Bu olmasa, bunun bütün illik gəliri bata bilər. Evet. Yəni, bu kiçik fermerdə. Amma bu sığortanın olması sığorta kənd təsərrüfatı sektoruna böyük inam gətirir. Artıq istənilən investor bilir ki, hansısa bir dolu yağması və yaxud da kiminsə məsuliyyətsizdən bir siqareti sahəyə atıb getməsi, sonra yanğın baş verməsi onun biznesini çöktürməyəcək. Bu çox var. Elə bir ki, bu sahəyə gələn investorlar üçün çox böyük bir mesajdır. Əsas mesajlarının biridir bu. Dediyiniz məhz inkişaf sahələrinin real nümunələrdən, məsələn, Aqrar Sığorta Fondunun saytında qeyd olunmuşdu ki, ötən il Şaftalıdan gələn gəlir böyük bir rəqəmlər vardı. Səhv edirəmsə 30 milyon dollar orada məbləğində vardı və sonradan məhz Əriyin Şaftalının həmin o sığortalara daxil edilməsi prosesi baş verdi ki, məhz artıq 2022-ci ildə bu meyvə ilə məşğul olan sahibkarlara, fermerlərə bir stimul oldu. Amma orada bir məsələ də diqqətimi çəkdi və orada qeyd olunur ki, güzəştli sığortaların tətbiqi. Lakin orada məhz Ərik meyvəsinin adı qeyd olunurdu. Bu, Şaftalıya da mı şamil edilir? Bəli, şamil edilir. Bu, ümumiyyətlə belə deyim də, Azərbaycanda istehsal edilən bütün o məhsulların 96%, onun içində ərik də var, alça da var, soya var, günə baxan, yaşıl noxud. Yəni, bütün o bildiyimiz, tanıdığımız meyvələr əksəriyyət hansı gündəlik istifadəmizdə var. İxrac potensialı baxımından çox vacibdir, idxalın əvəz edilməsi baxımından çox vacibdir. Bütün bu məhsullar hamısı var və fermerlərimiz bu təminat, bu xidmətlərdən istifadə edə bilərlər. Bayaq Əli mənim çox bir maraqlı bir məsələyə toxundu ki, bir fermer fərz ilə bir 10 hektarı var, bir 20 min pul qazanacaq. Gəlin ona bir fərqli bir baxış tərəfdən baxaq məsələyə. Bir fermer 1000 hektarı var. 1000 hektarı tam əkin mövsümünə hazırlaşmaq, əkin mövsümü ərzində ona xidmət etmək, aqrotexniki qulluq etmək. Və nəticədə bu bütün prosesi, hələ mən gəlirdən danışmıram, investisiya, fermerin qoyacağı vəsaitdən danışıram. 1000 hektar qarşılığında 500 min manat investisiyadır. Bu artıq fermer yəni anlamından biraz daha genişə çıxır. Bu investordur, investisiyadır. Baxın, bu investor 500 min manat vəsait yatırır. 500 min manat, Əli mənim dedi ki, bəlkə 100 minə bir ev, 5 dənə ev almaq olar, amma bu adam evə yatırır. Yatırım edir artıq. Ya artıq istehsala yatırım edir. Və nəticədə həmin o siqaret kimsə bir atdı və yaxud bizim 2 il bundan öncə biləsi vardı İranla sərhəddə bir neçə sahibkarın 100-ə yaxın hektarı yanğın söndürən nəqliyyat vasitələri ora çatana dək artıq 100-ə yaxın hektarı ərazisi məhv olmuşdu. İndi bunun 1 hektarına 500 manat investisiya yatırır. Lakin orada 1000-1100 manat pul götürür. Baxın, bu 100 hektardan artıq
100 hektara 50 min vəsait yatırmışdı. Və əlavə 50 mindən başqa bir 60 min, toplam 110 min manat pul götürəcəkdi. Bu nəinki öz qazancını itirdi, öz qoyduğu investisiyanı itirdi. Və burada çox vacib məqam budur ki, bizim bu sistemin yaradılmasında, yəni dövlət tərəfindən yaradılması təhlükəsiz investisiya mühitin yaradılmasıdır. Yəni, öncə dedik ki, bu bir açıq hava altında bir fabrikdir. Və baxın, görün, nədən qorunur. Biz danışırıq ki, kilas istehsalçıları bizə deyir ki, quraqlıq istəmirəm, mənə izafi yağıntı verin. Kilas yetişmə dövründə çox yağış yağır, kilas partdır. Mən bunu ölkə xaricinə sata bilmirəm. Yəni, gəlir itkisindən üzləşirəm. Hər bir təhlükəli üzlədir, yəni təbiətdən gəlir. Əlbəttə, və yaxud, misal üçün, bizim cənub zonasında, belə deyim də, çöl donuzları var. Çöl donuzları gəlir, bilir ki, bir yaxşı bir arpa buğda sahəsidir. Gəlir, ora dadanır, oradan yemlənir. Öz bir öz, heyvan gəlmir, ora dəfələrlə bir sürü heyvanlar gəlir. Və nəticədə nə baş verir? Başlayır oranı bir otlaq sahə kimi istifadə eləməyə, məhv eləməyə. Məhsulları orada bir hektardan 1000 manat məhsul götürəcəksə fermer, məhsulları gəlib 200 manata düşür. Baxmayaraq ki, fermer orada 500 manata investisiya eləmişdi. Artıq bu, belə deyim, böyük bir itkilərə səbəb olur. Və bu sistemin yaradılması, dediyim kimi, yalnız fermerlər yox, institusional investorlar üçün də maraqlıdır. Baxın, biz ərazilər, ölkə ərazisinin, ölkədən 1.9 milyon əkin ərazilərimiz var. Bunun 20%-ni biz sortalamışıq. Yəni, 350 min hektar ərazi kifayətdir böyük əkin ərazilərdir. Lakin müqavilə sayımız bugünə 35 mindir. Bu 350 mini 35 minə böləndə ortaq çıxır ki, balaca sahələrimiz, 1 hektarlarımız, 2 hektarlarımız azdır. 10 min hektar, 3 min hektar, 20 min hektar sortalayan sahibkarlarımız var ki, artıq bilir ki, dedim, bəlkə 1000 hektar dedim, amma 10 min hektar əkin ərazisi olan və 5 milyon manat vəsait yatıran bu istehsala, mövsümü istehsala 5 milyon manat yatıran adam olur və bir yanğın səbəbindən, Türkiyədə ötən il biz hamımız bir acı ilə baxırdıq ki, meşələr yanırsa, amma meşələrin yanında əkin əraziləri var. Meşələrdən əkin ərazilərinə keçir. Nəticədə bu idarə edilə bilməyən bir risklərdir. Fuad bəy, dediyiniz kimi, əgər investor deyirsə, onlar artıq böyük məbləğlər yatırım edirlər. Böyük məbləğlər də peşəkar yanaşma tələb edir. Yəqin ki, bizim birinci dəqiqədən sonra bölgəyə bağlantımız olacaqdır və biz bölgədə bir fermerdən vəziyyəti öyrənəcəyik. Ancaq hələ ki, studiyamızda davam edirik. Anar bəy, istəyərdik həmin sahibkarlara, həmin fermerlərə üz tutaq. Əgər indiyə qədər sığortadan yararlanmayıblarsa, tutaq ki, bizim verilişimizi izləyirlər və hətta deyək ki, bu barədə ilk dəfə indi eşidirlər. Deyirlər ki, biz bir maraqlanaq, görək nəyi, necə etməli. Baxın, onlara nələr tövsiyə eləyərsiniz? Öz məhsulunu sığortalamaq istəyən fermer əvvəlcə nələri bilməlidir? Nələrə diqqət yetirməlidir xüsusi olaraq? Fermer məsləhət verirəm ki, sığortalasınlar. Onlar ümumi bu yeni qaydalar haqqında saytdan ətraflı məlumat ala bilərlər və orada müəyyən prosedurlar qeyd olunmuşdur hansı formada və o prosedurlara uyğun olaraq onlar sığorta şirkətinə müraciət edirlər və bütün suallar da, açıq qalan suallar onlar tərəfindən cavablandırılır və sonradan artıq onların sığorta müqaviləsi alınmasına köməklik göstərilir, istiqamətləndirilir və bunlar tam artıq sığorta müqaviləsini almış olurlar. Yəni, o qədər də xüsusi diqqət yetirilməli məqamlar yoxdur. Sadəcə bütün qaydalar, prosedur o qədər axıcıdır ki, özü normal, rəvan gedəcək bütün bu işlər o zaman. Aydındır. Emil Bey'den istərdim elə bu suala da fikir alaq. Sizcə fermerlərin məhz bu istiqamətdə bilməli olduğu vacib şərtlər hansılardır? Əsas bilməli olduğu, çünki biz mütəmadi olaraq bu ümumiyyətlə sığorta bazarında olan yenilikləri əslində oxuyuruq. Yəni özümüz bu sahədə olsaq belə, yeniliklər hər zaman bizim üçün vacibdir. Eyni zamanda fermerlər üçün. Çünki bugün ola bilər ki, sizin efiniz vasitəsilə don vurmanı nə qədər fermerlər bugün bildi ki, don vurma riski var. Baxın, bunun özün böyük bir kömək olacaq. Və mətbuatda mütəmadi olaraq bu məlumatların paylaşılması, sosial şəbəkələrdə bu informasiyanın bölüşdürülməsi, istər mən olaraq, tutaq ki, şəxsi sosial kabinetimdə, tutaq ki, Instagram olsun, digər sosial şəbəkələr olsun, bu məlumatları yenilikləri hər birimiz paylaşmalıyıq ki, ola bilər kimsə efir vasitəsində bu məlumatı əldə edər, ola bilər kimsə sosial şəbəkələrini alar. Bununla əlavə olaraq biz mütəmadi olaraq regionlara səfər edirik. Və orada eyni zaman təlimlər keçirir. Tutaq ki, yığırıq bir 20 nəfər, 30 nəfər fermer. Təbii ki,
daha çox yığa bilərik. Amma təbii ki, pandemiya qaydaları var. Təbii ki, bunu nəzərə alıb çoxlu sayda fermerlər cəlb edə bilmirik eyni anda. Amma 20-30 tutaq ki, fermer cəlb edirik və orada da təlimləri keçirik. Müəyyən qədər hər birimiz bu işdə mütəmadi olaraq bu istər sosial şəbəkələr, istər televiziya vasitəsindən, istər əyani şəkildə görüşlər olsun və bunların hər birinin böyük bir dəstəyi var və böyük bir onların axınına imkan verməyə böyük bir təkan verən bir adımlardır. Əslində, mən belə biz indi İsmailiyə bağlanacaq. Bölgə müxbirimiz Rəşad Rəşidov olacaq bizimlə bağlantıda. Bir neçə dəqiqədən sonra bağlantını bərpa eləməyə çalışacaq. Tamaşaçı sualları ilə davam eləyək. Tamaşaçılarımız qiyməti soruşurlar. İri buynuzlu heyvanın sığortalamaq üçün nə qədər vəsait ödəməliyəm? Fərz elə ki, iri buynuzlu bir xaricdən gətirilmiş bir heyvandır. Bunun 5000 manat dəyəri var. Bunun 6% sığorta haqqısı 6% təşkil edir, yəni 300 manat təşkil edir. 300 manatın da tam yarısını, 150 manatını dövlət ödür, 150 manatı da fermer öz ödür. Nəticədə 150 manat ödəməklə 5000 manatlıq dəyərində olan heyvanı sığortalamaq mümkündür. Cəmi 150 manat deyə bilərik. İsmailiyə bağlanırıq. Bizimlə bağlantıda bölgə müxbirimiz Rəşad Rəşidov olacaq və onun yanında da bir fermerimiz olacaqdır. Rəşad. Axşamınız xeyir, Rəşad. Axşamınız xeyirli olsun. Axşamınız xeyir, Rəşad. Sizləri və qonaqlarınızı İctimai Televiziyanın canlı efiri vasitəsilə İsmaildən salamlayıram. Qısa məlumat verim ki, ümumiyyətlə İsmaillı rayonu iqlim baxımından bir qədər sərt olur və bu da fermerlər üçün yaz və payız mövsümündə bəzi problemlər ortaya çıxarır. Belə deyək ki, nəzərə alsaq ki, bu yaz və payız mövsümündə İsmaillıda havalar daha çox yağıntılı olur, qış aylarında şaxta daha çox yüksək olur, eyni zamanda dolunun düşməsini nəzərə alsaq, bu ərazilərdə fermerlər çətinliklə üzləşirlər. Ötən il İsmaillıda olan bir fermer öz bağını sığortalamışdı və bunun da faydasını görüb. İndi həmən fermer yanımızdadır. İndi özünü təqdim eləyəcək və ümumi o belə deyək, həm bağından, həm aldığı sığortadan danışacaq. Zəhmət olmasa özünüzü təqdim eləyərdiniz. Mən Niftalıyev Arif Bağverdi oğlu. Mənim 3 hektar üzüm bağı vardı. Nəysə, maşını sığorta elətdirdim, biz barı sığorta aldatdılar məni, inanmadım. Sağ ol ki, agra sığorta. Mən onlara müvaqqət elədiyim, sığortaya saldırdım, hamısını saldırmadım, inanım olmadı. Nəysə, gəldilər, baxış keçirdilər, baxdılar, gördülər həqiqətən ki, elədiyim ki, Allah köməklər olsun, Allah sonundan sağ eləsin. 3800 dərəyində mənə yardım etdilər. Çox sağ olsunlar, minnətdaram onlara. İndi mən başqa şirkətlər, başqa fermerlərə deyərdim ki, onlar geçsin özləri sığorta elətdirsinlər. Yaxşı da bəhrəsini görərlər Allah qoysa. Ümumiyyətlə, belə deyək ki, sizin bağınız nə qədər idi və bunun nə qədərini sığortaladınız? Yəni, mən bildiyim qədərinə siz bağınızın hamısını sığorta elətdirməmişdiniz. Nə qədər sığortaladınız və nə qədər pul aldınız sığorta şirkətlərini? Mən cəmi 3 hektar üzüm bağım idi. Mən ondan getdim, 2 hektarın sığortaladım, 2 hektarın. İnanma olmadılar, dedim, görüm nə olur. Nə sağ olsun, Allah köməkləri olsun, gəldilər, şeyhlərini sığortaladılar, baxdılar, baxış keçirdilər, dolu vurmuşdu. Nəcə 3800 dəyərində mənə yardım elədilər. İndi Allah köməkləri olsun, sağ olsunlar. İndi mən də başqa fermerlərə müraciət edirəm ki, Allah onlar da geçsin, ağrar sığortaya müraciət eləsinlər, sığorta elətdirsinlər, yaxşı olar Allah qoysa. Yəni, yenidən bax bu və digər bağlarınızı sığortalamağı nəzərdə tutmuşsunuzmu? Yenə də bu addım atacaqsınız? Bəli, bəli, bəli. İldə addım atacaq. İndi mən əkin yerlərimi də sığorta elətdirəcəyəm. Mən üzüm bağımı da sığorta elətdirəcəyəm. Hamısın sərfəlidir. Sağ olsunlar. Allah köməklər olsun. O şey mənim inamım yarandı. Bizdən bu qədər. Əgər fermerimizə, belə deyək, qonağımıza sualınız yoxdursa, buyurun, söz sizdə. Təşəkkür edirik sizə, Rəşad. Bizimlə İsmaillıdan bölgə müxbirimiz Rəşad Rəşidov və İsmaillıdan olan fermer Arif Niftəliyev idi. Biz qısa aradan sonra davam edəcəyik. We'll be right back.
Agrar sigorta fermerler faydalanabilirler mi? Sual etrafında müzakeremizi devam ettiririk. Fasilə sunmamışdan əvvəl İsmayıllıdan olan fermer Arif Niftəliyevlə bağlantımız oldu Fuad müəllim. Məhz o qeyd elədi ki, 4 hektara yaxın sahəm var idi və onun bir hissəsini sığortaladım, digər sığortalanan hissənin payı verildi. Ümumiyyətlə, niyə görə bütöv sığortalanmamışdı və ümumiyyətlə, bu fermerlərin bu kimi nümunələrdə məlumatlılığı nə dərəcədə təmin olunur? Çox maraqlıdır, deməli. Arif müəllimlə bağlı bir maraqlı bir hallar yaşandı. Ümumiyyətlə, o sığorta sisteminə inamının az olması səbəbindən buna bir pilot layihə kimi baxdı. Dedi ki, dövlət belə bir imkan yaradıb, həm də pulunun yarısını ödəyim, qoy gedim bir sığortalayım, baxım görüm necə olacaq. Və nəticədə bizə özünün söylədiyi kimi, sığorta şirkətinə gedib müqavilə bağlamaq istərkən, bunu yarı yolda hansısa bir tanışı yoldan çıxardıb, deyib ki, əşi, ben bilmirsən necə olacaq, verəcəklər, verməyəcəklər, gəl bunu bir yarısını elə. Tam ona görə bu Arif müəllimi biraz yoldan çıxarıb 4 hektar, 3.8 hektar ərazisi var idi. Onun 2 hektarın cəmi sığortaladı. Və burada bir maraqlı bir digər tərəfdə var. Ərazini tam sığortalamaqla yanaşı, 1 hektardan alacağı fərz ilə bir 7500 manatlıq məhsul götürəcəksə, onun da dəyərini 3 dəfə azaldıb, 2500 manat yazmışdı. Nəticədə 2 hektardan əldə edəcəyi məhsul 4000, 4500 manat, 5000 manat civarında nəsə belə bir rəqəm yazmışdı. O zaman sizin mütəxəssislər öncədən həmin sahəni qiymətləndirmirlər? Xeyr. Biz bu bəyan üzrə gedir. Misal üçün, bugün buğda əkirlərsə, bizə müraciət edirlərsə, biz gedib onu qiymətləndirməyimiz qeyri-mümkündür. Bu, yəni ortada bir məhsul yox. Çünki görünən bir şey yox. Görünən bir şey yoxdur. Yəni yerə qulluq olunubdur. Sadəcə bundan başqa bir şey yoxdur. Ona görə bunu qiymətləndirə bilmirik. Bu könüllü növ olduğu üçün bəyan üzrə gedirik. İnsanlar... Vətəndaşa inanmaq məcburiyyətindəyik artıq. Bəli. Burada nə baş verib? Həmin Arif müəllimin həm ərazisini tam sığortalamayıb, həm də ki, əkin ərazisindən alacağım məhsulun dəyərini azaldıb. Sığortasiyası baş verib, müraciət edib. Qiymətləndirmə aparmışıq, demişik ki, bəli, həqiqətən sizin ərazinizdən əldə edəcəyiniz fərz ilə 2 ton məhsul tam məhv olub. 2 tonun pulu nə qədər idi? 4500 manat. Buyurun isə 4500 manat ödəniş edirik. Bizə dedi ki, 4500 manat nə olur? Bəs mən bir 10-15 min pul götürəcəkdim buradan. Deyir, bəs götürəcəkdiniz, niyə bəyan eləməmişsiniz? Hətta həqiqətən orada biraz məsuluq oldu Arif müəllimdə. Sistemə tam inanmadığı üçün ilk dövrdə, onu biraz səhv məlumatlandırdıqları üçün nəticədə ödənişi tam şəkildə aldı. Yəni, müqavilədə göstərilən rəqəm nə idisə, o rəqəmi əldə etdi. Burada mesaj, hansı mesajı vermək istərdik bizim hörmətli fermerlərimizə ki, bunu könüllü qaydada madəm sığortalayırsınız, məlumatları düzgün verin. Nəticədə sizə dəyən zərər düzgün ödənilsin. Sığorta şirkətlərini, sığorta fonunu sabah səhv anlamayasın, səhv başa düşməyəsin ki, axı mən burada demişdim ki, nə olsun demişdim, siz ara baxırdınız. Bu fikirlər olmasın deyən, yəni biz burada tam könüllü növ olduğu üçün bəyan üzrə gedirik. İnsan nə bəyan edirsə, o da müqavilədə əks olunur. Fuad bəy, gəlin Arif bəyin keysi üzərindən danışaq. Deyək ki, sahənin yarısını, 50%-ni sığortaladılar. Sığorta hadisəsi isə digər 50%-ində baş verdi. Baxın, o sənədlərdə belə bir qeyd varmı ki, əlbəttə, məhz bu hissə sığortalanıb, sığorta hadisəsi baş verən sığorta ərazisinə düşmür deyə. Ancaq bir sahədir. Çox düzgündür. Fərz edək, biləyim, bu hal, bu imkan olmasaydı, biz ümumiyyətlə belə deyim, fərz edək, kimisə 100 hektarı var, gəlib 1 hektarını sığortalayar, hansısa 90, yerdə sığortalanmayan 99 hektarda haradasa hadisə olsa, deyəcək, elə həmin yeri sığortalamışam. Burada necə olur? Sığorta hadisəsində, sığorta müqaviləsi bağlanarkən, əgər biz görürüksə, bu elektron kənd təsərrüfatı informat sistemində 100 hektar bəyan edib, lakin 10 hektarını tutaq ki, sığortalır, biz ora mütəxəssis göndəririk o halda, həmin buğdadan, arpadan misal göstərdi ki, yerdə bir şey yoxdur. Amma biz onun bəyan etdiyi ərazinin hansı hissəsini bizə göstərir, sığortalamaq istədiyini bildirir. Biz həmin ərazinin GPS koordinatlarını götürürük. Həmin GPS koordinatları müqavilədə öz əksini tapır. Sabah hadisə baş verdikdə biz gedib hadisə olan ərazinin GPS koordinatlarını tuturuq və elektron informat sistemi bu 2 dənə sığortalandığı dövr və hadisə olduğu dövr üstə qoyur. Göstərir ki, bu həmin ərazidir, yoxsa həmin ərazidir. Bu çox vacib. Əks təqdirdə bu sığorta hadisəsi sayılmır. Əks halda biz su istifadələrinin qarşısını ala bilmərik. İnsanın və belə nümunələr də çoxdur. Dünya təcrübəsində də var, deyirsiniz ki, su istifadələr. Bəli, əlbəttə, biz elə bir Bəkir bəylərin bu Tarsimlə bu sahədə müzakirələr aparanda həməşə sistemə təhlükə yarada biləcək
məqamları araşdırırdıq ki, hansı su istifadəliləri olar, nəyi bilməliyik, nədən səhv edə bilərik. Və o şeylər çox ciddi təhlil edilib və ona dair sərt, belə deyim də, bir müəyyən çərçivələr qoyulubdur. Tədbirlərinizi görmüşsünüz. Bəli. Tədbirlərinizi görmüşsünüz bu istiqamətdə. Dünya təcrübəsinin tətbiq edilməsində bir üstünlük də odur ki, artıq çox rahatlıqla SWOT təhlil aparılıb. Uyğunlaşdırmaq risklər nələrdir, hansı ehtimallar var, nələri gözə alırıq, nələrə hazırlıqlı olaq deyə bir addım öndə olurlar. Bir məsələni mən deyim, Bəhfət mənim dediyi, biz Arif müəllimin misali ilə gedirik hələ ki, hansı ki, biz fikirləşirik ki, adam bəlkə savadı olmadığına görə, tam məlumatda olmadığına görə inanmayıb. Amma belə hal, yəni pulu az vermək və nəticədə zərərə düşmək, o Bakıda da var. Bir il əvvəl Azərbaycanda məşhur boya istehsalı zavodlarının biri özünü siğortalamağa qərar aldı. Məlum oldu ki, bunun siğortası 55 min manat eləyir, bir illik siğorta. Buna siğorta şirkətinə, bəli bir siğorta şirkətinə. Və onlar da dedilər ki, 55 min manat bu çoxdur siğorta üçün. Bizim 7 min manatımız var. Gəlin, bu 7 min manatına siğorta anaq. Bu faktdır. Ölkədə olan şeydir. 7 min manata siğortaladılar. 10%-dən biraz artığını siğortaladılar. Və məlum oldu ki, sonra necəsi oldu? Bir neçə aydan sonra həmin o zavod tamamilə yandı. 20 milyon ziyan. Və siğortaya gələndə məlum oldu ki, bu 20 milyonun cəmi 1,8 milyonunu bu siğorta şirkəti qarşılayacaqdır. Çünki vaxtı ilə 48 min manat. Onlar qənaət eləmişdilər, yəni keçmişdəki qənaət eləyirlər. Amma onun nəticəsində bunlar 18 milyon ziyana düşdülər. Yəni, bax belə. Bu barədə bir studiyamızda müzakirəmiz də olmuşdu həmin hadisədən sonra. Bundan bağlı həmin müzakirəmiz də. Türkiyə təcrübəsində əslində o fermerlər buna necə yanaşılır, o da çox maraqlı olardı bilmək. Biz Türkiyə təcrübəsini Bekir Beydən soruşacaq. Bekir Bey, bir qədər əvvəl Fuad müəllimin qeyd elədiyi nümunə, eyni zamanda bizim fermerin, bölgədən qoşulan fermerin də nümunəsində Türkiyədə belə proseslər, belə məsələlər nə cür tənzimlənir? Yəqin ki, ilk başda siz də bu istiqamətdə çətinliklərlə qarşılaşırdınız. Evet, tabii şimdi buradaki konuyla alakalı olarak biz çiftçi kayıt sistemi diye adlandırdığımız, yani çiftçinin bilgilerinin kayıt olduğu sistemde parselle alakalı tüm veriler girilir. Bu parselle alakalı veriler girildikten sonra o parselin tamamını sigorta yaptırmak zorundadır. Yani sigortayla alakalı olarak en önemli özellikle ÇKS kaydıyla, çünkü poliçe üzerinde ÇKS kaydı otomatikman alınır ve otomatikman alınan sistem üzerinde de ne yazıyorsa o kadar alanın sigorta yapma zorunluluğu olur. Bu aynı zamanda çiftçinin kendi riskine de ortak olmasını gerektirir. Yani sigortanın mantığı nedir? Riski beraberce ortakça yönetebilmektir. Yani siz en riskli bölgeyi sigortalatıp diğer bölgeyi sigortalatmamakla kendi riskinizi başkalarına taşıtma düşüncesinde olursunuz. Bu devlet destekli modele doğru bir yaklaşım olmaz. Yani doğru olan uygulama sizin o parselle alakalı olarak kendi riskinizi tamamında taşıma özelliğini sağlamaktır. Ama parseliniz farklı farklı yerlerdeyse, yani araziniz farklı farklı yerlerdeyse, orada tercih sizindir. İstediğiniz parseli sigortalatıp istediğiniz parseli sigortalatmama gibi bir hakkınız vardır. Ama parselin alanı içerisinde tamamını sigortalatarak kendi sigortanıza, riskinize ortak olma en önemli özelliktir. Yani burada bir de tabii anladığım kadarıyla en önemli özellik de şunu bir söylemek lazım. Sigortacı sigorta yaparken belli olmaz. Ödenişte belli olur. Ödeme yaparken belli olur. Yani her şeyi anlatabiliriz. Bunu sigortaladık, bunu sigortaladık. Ama ödeme yaparken şunda muafiyet var, bunu yapmadık. Bunu, o farklı bir olaydır. Onun için de devlet destekli modellerin en büyük avantajı şudur. Demin beyefendi çok güzel söyledi. Özel şirketler kar amaçlı çalışır. Kar amacı olmayan bir sistemi yürütemezler. Ama bu tarım sahasında kar marjı yoktur zaten. Her yıl etkilenme vardır. Dolayısıyla da burada devletin sisteme dahil olması, devletin işin içerisinde bir destek vermesi sistemin sürdürülebilirliğini sağlamak içindir. Sistemin sürdürülebilirliğini sağlarken de bu çiftçinin küçük ödeyeceği primlerle kendi riskine ortak olmak suretiyle tüm ülkede yaşayan çiftçilerin riskini yönetebilmektir. Yani bizim burada en önemli çiftçilerimize önermemiz gereken şey şu. Ya benim saham yandı, ben ne yapacağım demeden evvel. Ben üretimle alakalı tedbirlerimi aldım, en iyi tohum attım, en iyi gübreyi attım, en iyi ilacı attım. Ben buradan yeteri kadar ürün alacağım. Bu tedbirlerden sonra benim rahat uyuyabilmem lazım. Rahat uyuyabilmek için de gittim sigortamı da yaptırdım. Yalnız burada yine önemli bir özellik vardır bu sistemde, tarım sigortaları sisteminde. Nedir o özelliği? Öncelikle çiftçimiz kendi tedbirlerini almalıdır. Aha. Yani ben sigorta yaptırdım nasıl olsa, burada bir zarar olursa, verim kaybı olursa ben bunu karşılayacağım diyerek kültürel
tedbir diye adlandırdığımız tedbirleri almamak gibi bir düşünce içerisinde olmamalı. Arkayında yaramamalı, daha da mesuliyetli olmalı bir şey. Evet, yani burada da önemli olan zaten sigortadaki ödenişte en dikkate çekilmesi gereken husus, çiftçinin eğer üretimi yaparsa daha çok gelir elde edeceğini bilmesidir. Yani çiftçi, ben bunu üretirsem, evime götürürsem hububatta, örneğin buğdayı, daha fazla para kazanacağım özelliğini bilmeli. Can siperhane o üretimi devam ettirebilmeli. Ama bu arada da bir kayıp olursa, Allah korusun, tabii ki istemeyiz, bunu da bir sistemle karşılamalı. Yani devlet destekli tarım sigortası, agrar sigortanın temel felsefesi budur. Tamaşaçımızın 70 sot pay torpağı var və orada arpa əkib, ancaq suvara bilmir. Yeri sığorta etdirə bilərmi deyə soruşur. Əlbəttə sığorta etdirə bilər. Xidmətlərimiz həm hüquqi şəxslərə, həm fiziki şəxslərə, hər 100 min hektar və yaxud 1 sot ərazisi olan fermerlərimizə şamil edilir. Yəni hamı xidmətlərdən istifadə edə bilər. Yetər ki fermerimizin həmin ərazisi elektron kənd təsərrüfatı informat sistemində qeydiyyatdan keçmiş olsun və sənədləri tam normal olsun. Əgər suvara bilmirsə, məhsulu götürməsi ilə bağlı artıq müəyyən risklər var. Bu halda sığorta eləyirsinizmi? Məhz quraqlıq təminatından söhbət gedirsə, hal-hazırda quraqlıq təminatı biz təminat olaraq yəni o xidməti göstərmirik. Birinci ilimiz, ikinci ilimiz, yəni Türkiye təcrübəsində danışdıq ki, 2005-ci ildə sistem qurulubdu, lakin 2017-ci ildə, yəni 12 il sonra o xidməti verdilər. Bizim ikinci ilimizdir. Biz quraqlıq təminatı belə bir riskə gedə bilməzsiniz. Hal-hazırda gedə bilmərik. Perspektivdə var mı? Perspektivdə var. Bəli, 2025-ci ildə indeks əsaslı quraqlıq təminatı vermək düşünürük. İndeks əsaslı sığorta özü böyük bir geniş bir belə deyim də müzakirələrə səbəb olacaq bir belə deyim də bir məsələdir. Qısaca olaraq onu deyim ki, biz öyrəşmişik ki, hadisə necə, maşın bir-birinə dəydisə və yaxud yanğın oldusa və yaxud yağış yağdısa, nəsə bir hadisə yerinə gedib təsbit edirik, ödənişi veririk. Nəticə əsaslı. İndeks əsaslı isə fərz edir ki, Gəncə Qazax zonasında yağışın səviyyəsi, yağın yağış səviyyəsi bu qədər olmayıb, daha artıq olubsa, həmin ərazidə fəaliyyət göstərən fermerlərinə hamısına eyni qaydada ödəniş edilir. Yəni bunu tam anlamaq üçün bizim sığorta mədəniyyətimiz kifayət qədər böyüməlidir. Sığorta biliklərimiz böyüməlidir. Təhtər şuurumuzda biz bunu başa düşüb qavramalıyıq. Onda gəlin tamaşaçının sualını daha konkret cavablayaq ki, 70 sot pay torpağı var, artıq arpa əkilib, ancaq suvara bilmir, sığorta etdirə bilərmi? Sığorta etdirə bilər. Sığorta təminatları quraqlıq nəzərə alınmadan, yəni quraqlıq səbəbindən itkili fond tərəfindən qarşılanmayacaq. Lakin orada sel və su basma ola bilər, bitki xəstəlikləri ola bilər, üçüncü şəxsən qərəzli hərəkəti ola bilər. Bəyək, əlim dedi ki, kimsə siqareti qəsdən götürdü, bir attı, yanğın baş verdi. Vəhşi heyvandan hücum ola bilər. Digər bu tipli qasırıq ola bilər, fırtına ola bilər, dolu düşə bilər, leysan ola bilər. Üçüncü şəxsən digər bir hərəkətləri ola bilər. Yəni, ümumiyyətlə, fond 28 sığorta hadisəsindən təminat verir. 28 sığorta hadisəsindən qoruyur fermerlərimizi. O quraqlıq təminatı 28-in içində deyil. 29-cudur deyək ki. Və o da inşallah 28-ci üçün artıq sığortalaya bilər. Digər tamaşaçı suallarımıza davam edək. Tamaşaçı suallarımıza keçməmişdən əvvəl əlim-əlimə bir məsələyi də gətirmək istərdim. Biz bəzən baxırıq o sığortalı bəndlərinə. Orada məsələn bir neçə bəndlər qeyd olunur. Lakin orada bir əlavələr də olur. Əlavə ödəniş etməklə hər hansı bir əlavələr. İstərdə bir qədər bu məsələyə aydınlıq gətirək. Məsələn, üçüncü şəxsin müdaxiləsi orada bir də var quldurluq halları. Bu üçüncü şəxsin müdaxiləsi sayılmır mı? Əslində, üçüncü şəxsin müdaxiləsi, biz bəzən özümüz də baxanda, avtomobilimizi sığortalayanda və ya evi sığortalayanda, üçüncü şəxsin həmişə var hərəkətlərindən sığorta. Belə deyək ki, ümumiyyətlə, dünyada sığorta müqaviləsi bağlayanların 99% o müqaviləni heç axıra kimi oxumur. Azərbaycanda da belədir, bu hər yerdə belədir, avtomobil sığortasından bir axırda iş o yerə gəldi ki, bir neçə il əvvəl axırda sığorta şirkətlərindən biri dedi ki, heç olmasa yaddaş vərəqi müqavilənin üstünə qoy, oxumurlar bunu. Əsas məqamları orada göstərək ki, imtinalar nədən veriləcəkdi, nədən ödəniş olmayacaqdı. Çünki reallıq budur ki, oxumur. Hətta bir amma əsas odur ki, şərtlər və yaxud ki, həmin o mətn kiçik hərflərlə yazılmır. Yox, kiçik hərflərlə də onu bəzən detallı yazıldığına görə şirkətlərin bəziləri heç pis niyyətlə eləmirdi onu. Sadəcə o qədər mətn böyüdü ki, kağıza qənaət eləmək üçün balaca şriftlə yazırlar. Ona görə belə də çıxırdı. Amma əsas o məqamları orada göstərdilər. Məsələn, üçüncü şəxsin hərəkətində aqrar sığortana bağlı maraqlı bir məsələ var. Bir neçə ay əvvəl biz belə bir məlumat gördük.
gördük. Şimal bölgəsində bir bölgədə necə olmuşdu? Bir bağı hamısını kəsmişlər ağaçların. Ağaçların kəsmiş. Sonra məlum oldu ki, bu kəsilən ağac bağın sahibi kənddə bir neçə belə bağ var və bu yeni bağdır və kiməsə mal satmağa başlayıb və məlum olub ki, bundan əvvəl həmin adama başqa bağlar satırmış malı. Belə də necə deyirlər, müştəri üstündə bu mübarizə gedib, kimsə götürüb özünü saxlaya bilmir. Və burada bir maraqlı bir sığorta var. Biz əslində özümüz də oxuduq təəccübləndə əlavə ödənişlər verməyini. Tutaq ki, biz bir misal gətirək, tutaq ki, ərik ağacı. Tutaq ki, bir ərik ağacı bir ildə 50 manatlıq məhsul verir. Bunu bizim fermerlər hamısı artıq hesablayırlar, bilirlər. Yan kənd hesabatında bu hesablama gedir. Onu sığortalamaq, tutaq ki, həmin ağac birdən-birə kimsə gəldi, onu kəsdi. Biz onun yerinə üçüncü şəxsin müdaxiləsi. Bəli, biz onun yerinə dərhal bir ağac əksək də, biz o məhsulu ala bilməyəcəyik. Çünki bu ağac hələ məhsula çıxmadı. Ən azı 3-4 il lazımdır. 3 il lazımdır. İndi aqrar sığortada belə bir sığorta var. Tutaq ki, 50 manatlıq ağac kəsilirsə, onun 3 illik məhsulunun pulu qədər ödəniş edilir. Tutaq ki, əriyə ağacıdır, 50 manatlıq məhsul verir. 3 ilə bu 150 manatlıq məhsul verəcək. Və bu məhsulun 0,5%-i qədər ödəniş etməni onu sığortalamaq olar. Bu da nə qədər eləyir? 150 manatın 0,5%-i 75 qəpik eləyir. Bu 75 qəpiyində yarısını, yəni 37 qəpiyini dövlət ödəyir, 37 qəpiyini fermer. Axırda nə alınır? Biz təxminən belə deyək, 40 qəpik ödəməklə 150 manatlıq bar verən əriyə ağacını sığortalayırıq. Sabah hadisə baş versə, biz alırıq. Niyə? Çünki o məhsula 3 ildən sonra çıxacaq. Üçüncü şəxsən ki, qəsdən də ola bilər, bilmədən də ola bilər. Məsələn, baytar. O inəyi yuyur bəzən də, o təmizləyir. Bəh. Orada bir xüsusi bir məqam var. Orada əgər o zəhərli dərmanla da, o dezinfeksiyə, əgər onu çox eləsə, inək ölə bilər. Və bu artıq üçüncü şəxsin hərəkəti də orada düşür. Səhv eləmirəmsə, 6%-li sığorta yox, buna artıq 9%-li sığorta. Həmin o üçüncü şəxsin hərəkəti inək küçəyə çıxırsa və onu maşın vurursa, ona ödənişdir. Bax, o da üçüncü şəxsin hərəkətidir. Üçüncü şəxsin hərəkətləri çox genişdir. Tamaşaçılarımız balıqçılıq təsərrüfatı ilə bağlı soruşurlar ki, balıqçılıq təsərrüfatları sığorta edilirmi? Şərtlər necədir? Qaydalar necədir? Müxtəlif suallar var bununla bağlı. Maraqlıdır, özümə də maraqlı gəldi. Ona görə ki, biz balıqçılıq sığortası üzrə xidmətləri ta 2020-ci ildən veririk, lakin Aqrar Sığorta Fonduna hələ balıqçılıq sığortasından bağlı heç bir rəsmi müraciət olmayıb. Bir maraqlı bir məqamdır ki, biz fermerlərimizi dəvət edirik ki, sosial şəbəkələr üzərindən birbaşa e-maillarımıza, elektron ünvanlarımıza və yaxud zəng mərkəzlərimizə zəng vurub bir məlumat alsınlar. Biz onlara tam ətraflı bunu məlumatını verək, nədən sığortalırıq, necə sığortalırıq, hansı şərtlərdən, neçəyədir. 16-51-ə zəng etmələr lazımdır. Bugün biz balıqçılıq sığortası üzrə bir müqavilə, 36 min müqavilədən bir dənəsi belə balıqçılıq sığortası üzrə bağlanmayıb da. Bu o demək ki, bu sahəyə kifayətlə maraq yoxdur və açıq demək sorğular da heç gəlməyib. Gəlin o zaman təcrübə öyrənək. Görək sizdə necədir balıqçılıqla bağlı? Balıqçılıq sığortası ürünü dediyimiz sığorta tarsimdə var. Biz yapıyoruz, yoğun olaraq da yapıyoruz. Özəlliklə bu aqua dediğimiz havuzlarda, işte balık üretimlerinde, Karadeniz'de, Ege'de özellikle firmalar bize başvuruyor. Acenteler ve sigorta şirketleri vasıtasıyla biz de bunu yapıyoruz. Su ürünleri de teminat kapsamını alıyoruz. Ben biraz önceki konulara birkaç ekleme yapmak istiyorum. Özellikle Fuat Bey ve Ali Bey de söyledi. Biz artık tarımı şöyle görüyoruz. Türkiye tecrübesi bu. Toprağa bir yatırım yapıyorsunuz. Hayvancılık anlamında bir yatırım yapıyorsunuz. Mutlaka o yatırımın sigortasını yapmak durumundasınız. Çünkü biraz önce bahsettik, ciddi anlamda riskler var ve biz bunları çok yakından iklim değişikliğiyle birlikte yaşıyoruz. Şimdi evet, biraz önce kuraklık dedik ama Türkiye'de biz bu sene rekor kırdık. 2.5 milyar hasar ödedi Türkiye Tarsim. Bunun ilk şeyi, riski don riskiydi. 1 milyar don riski. İkinci risk dolu riski. Üçüncü risk sel. Dördüncü risk kuraklık. Dolayısıyla en temelde don riski çok kritik bir risk. Aynı şekilde dolu riski de çok kritik bir risk. Zaten Aqrar Sığorta Fonu da bu
halihazırda bu riskleri de teminat kapsamına almış bulunmakta. Su ürünlerine ilişkin çok niş bir şey aslında sigorta. Bununla ilgili özel eksperlerimiz var. Burada işte alt patlaması var. Kafesler arası geçişlerde kayıplar var. Bir gemi çarpmasında o havuza, balık havuzlarına gemi çarpmasında ya da işte üçüncü şahıs sorumluluk anlamında kayıplarda ödediğimiz tazminatlar var. Dolayısıyla burada da Tarsim'in bir tecrübesi var. Yıllardır veteriner hekimlerimiz bu anlamda özellikle uzmanlaşmış veteriner hekim eksperlerle çalışıyoruz. Bu anlamda da biz her daim de tecrübemizi zaten Akrar Sigorta'yla paylaşıyoruz. Telefon bağlantımız olacak, evet. Ve Tovuz'dan Fermir Edalet Eskerova telefon bağlantısı olacak. Edalet Bey, akşamınız xeyir. Akrar Sigorta'dan siz de yararlanmışsınız. Sizi dinleyelim. Necə oldu ki, məhz bu xidmətdən, bu mexanizmdən yararlandınız? Alo. Edalet Bey, sualımız belə olacak. Akrar Sigorta'dan yararlandınız. Necə oldu ki, məhz bu xidmətdən istifadə etdiniz və bu haqda istərdiyi bizə məlumat verəsiniz? Akşamın xeyir olsun. Ki, ötən ilin avqust ayında bizim bir baş heyvanımız tələf oldu. Sigortalanmış bütün heyvanlarımızdan sigorta aldı. Aha. Heyvan tələf olmuş, biz məlumat verdik sigorta şirkətinə. Onlar da vaxtında sağ olsunlar bizim dövlət sigorta fonuna pulumuzu da aklına verdiler. Ədalet Bey, neçə heyvanınızı sigortalanmışdınız? Biz bütün heyvanların hamısı bizə sigorta aldı. Necə bir daha təkrarlayadı zəhmət olmasa? Neçə heyvanınızı sigortalanmışdınız? 15 baş heyvanı sigortalanmış, hamısı sigortalıyız. Nə qədər ödəniş elədiniz və qarşılığında nə qədər sizə, belə deyək, həmin o təzminat ödəndi? 5.320 manat. Sizə ödənilən məbləğ idi? Bəli, bəli, 5.320 manat. Təşəkkürlər. Tovuzdan Fermir Ədalət Əskərova telefon bağlantısındaydı və o sigortadan istifadə etmişdi. Əlbəttə ki, yekunda da həmin o sigortanın da onu ödədiyi məbləği də biz görürük. Balıqçılıq təsərrüfatı ilə bağlı danışdıq. İstəyərdim arıçılıqla bağlı da məsələlərə aydınlıq gətirək. Çünki tamaşaçılarımızın arasında xüsusilə Adil Mirzəyev soruşur ki, illik sığorta neçə manatdır, ona qədər açıqlamanızı xahiş edirik arıxanaların sığortalanması. Arıçılıq təsərrüfatlarının sığortalanması hələ fond tərəfindən təqdim edilmir. Düşünürük ki, 22-ci ilin sonunda o 96%-a çatmışdıq, hələ orada bir 4% var. O 4%-a qədər, 4%-in içində də arıçılıq var. Və biz o arıçılıq üzrə xidmətləri ilin sonunda başlayacaq verməyə və onun qiymətləri, ümumiyyətlə şərtləri o zaman bəlli olacaq və ictimaiyyətə bildiriləcəkdir. Və hal-hazırda o xidmətlər göstərilmir. Payızın sonuna ancaq bu mümkün olacaq. Düşünürük ki, bəli, 22-ci ilin sonuna olacaq. Bayaq Serpil xanım bir maraqlı bir məsələyə toxundu ki, Ege dənizdə və digər bir su hovuzları yaradılır. Qaradənizdə bəli, su hovuzları yaradılır. Evet. Yəni orada süni olaraq balıqlar yetişdirilir. Evet. Belə bir təcrübəyə maraqlandıq ki, onu 17-ci ildə yoxsa 18-ci ildə biz Türkiyədə səfərdə olarkən dedilər ki, biz əlavə bir təminat veririk. Dedi, o nə təminat? Dedi, bir balıq növü var. O balığın işi gücü hazırlanmış torları gəlir yırtır. Hı. O torun içində olan hovuzun içində balıqları azadlığa buraxır. Yəni, maraqlı missiyası var, öz balıq yoldaşlarını gəlir o torları cırmaqla, balıqları tam bu nə baş verir? Bir investor və suya və balığa vəsait yatıstırıb, balıqlar böyür, bir qıraqdan bir balıq gəlir, işi gücü ancaq o torları yırtıb, o balıqları azadlığa buraxmaqdır. Hətta belə bir maraqlı bir investorlar üçün imkanlar yaratmışlar. Biraz öncə danışdığımız üçüncü şəxs məsələsi var. Bu da biraz üçüncünün müdaxiləsidir. Demək olar ki, eləmişəydi. Bir də Serpil xanım bir məsələyə toxundu. Ötən il ərzində birinci yerdə nələr dayanıb sığorta hadisəsinə səbəb olan təbiət hadisələri ikinci, üçüncü. Bizdə vəziyyət necədir? Düzü təcrübəmiz o qədər çox olmasa da, ancaq bir illik bir təcrübəmiz var ki, ortaya nəticə qoyaq. Baxın, Serpil xanım çox vacib mesajlar verdi ki, baş verən hadisələr nədən baş verdi? Birinci dedi ki, don. Yəni şaxta vurma. Bizim bu bağçılıqla məşğul olan çiçəklənmə dövrü ən çox zərərlə, yəni indi çiçəklənmə dövrü baş şaxta vurur, itki. Üzümdə məsələdə qorxurduq. Tam şaxta vurma dedik. Daha sonra dolu dedik. Daha sonra sel və su basma. Biz bütün bu təminatları veririk. Yəni Türkiyədə demədilər ki, quraqlıq təminatı ən çox əziyyət çəkilən sahədir. Yəni deyilən xidmətləri biz hamısını veririk və bizim İlk ilimiz olduğu üçün biz bitkiçilik sığortası üzrə topladığımız sığortaqları
payızlıq əkinləri üzrə toplamışıq. Yəni dekabr və noyabr aylarında toplamışıq sığortaqları və bunun məsuliyyəti öhdəliyini bu ilin ortasına da daşıyacağıq. Və bu ilin sonunda sizin o sualın tam dəqiq cavabını verəcəyik ki, ödənişlərimizin əsas üstünlüyü hansı hadisələr üzrə olub? Yanğın üzrə mi olub, dolu üzrə mi olub və yaxud şaxta vurma üzrə olub? Yəni bu ilin sonunda o sualın dəqiq cavabını deyəcəyik. Lakin o zaman biz bu ilin sonunda iki mövzu üzərində dayanacağıq. Arıçılıqda sığortanın tətbiqi və toplanan vəsait əsasən nələr üzrə olubdu. Ancaq ümumi yenə öyrənmək istəyirik, nə qədər sığorta hadisəsi baş verib? Ümumiyyətlə belə deyim, heyvandarlıq sahəsi üzrə toplam bizim 18-19 min aralığında iri buynuzlu heyvan sığortalanmışıq və artıq bugünə qədər bir 300-ə yaxın sığorta hadisəmiz baş verib. Artıq 150-yə yaxın ödənişlər etmişik. Geridə qalan heyvanların ödənişi üzrə biz fermerlərimiz tərəfindən müvafiq sənədlər toplanıb bizə verilir və biz 7 gün ərzində ödəniş edirik. Yəni bu ödənişlər proses davamlı olaraq gedir. Bitkiçilik üzrə isə baş vermiş hadisələr əsasən dediyim kimi bir ilk ödənişimizi Arif müəllimə etmişdik. İsmailda olan təsərrüfatımıza dolu səbəbindən olmuşdu. Digər sahəmiz MKT İstehsalat Birliyinin belə deyim də əkin ərazilərində baş vermişdi. Orada bitki xəstəlikləri və zərərvericilər səbəbindən olmuşdu. Və artıq günü dekabr ayında əkilən ərazilərdə bu gün zərər bildirişləri bizə gəlibdi. Məsəl üçün Kürdəmirdə sığortalanmış böyük ərazilərin 25 hektarını bir şəxs, hansı ki öz fermer təsərrüfatı var, qoyunlarını buraxıb əraziyə, qoyunlar başlayıb oranı otlaq sahə kimi istifadə eləməyə, bu adamın əkdiyi buğda sahəsinə ziyan vurub. Biz bunun ilkin qiymətləndirməsini etmişik və növbəti yığıma, yəni məhsulun yığımından öncə gedib ikinci qiymətləndirməni edəcəyik və həmin 25 hektar üzrə məhsullara nə qədər ziyan dəyibsə biz onun təzminatını ödəyəcəyik. Digər hadisə baş veribdir. Səhv eləməmsə Ağcabədi tərəfdə olubdu. Su istismar idarəsi bir borularda, hardasa bir kanalda partlama olubdu. Suyu məcburən orada təmir işlərini aparmaq üçün suyu götürüb açıq sahəyə buraxıblar. Həmin açıq sahə hansısa bir fermerindir. Sel su basması artıq baş verib, bizə müraciət edib, artıq biz o fermerimizin zərər ödənişini etməyə borcluyuq. Bu bizim, bu artıq üçüncü şəxsin hədə hərəkəti hesab eləmək olar və yaxud sel su basma ola bilərdi ki, ola bilər ki, su bəndi var, su bəndində nəsə bir sızma baş verib, orada bir hadisə baş verə bilər. Yəni bu tipli hadisələrimiz olub və ilk ilimizdən artıq yığımları etmişik və bu il ərzində ödənişlər edəcəyik və o dediyiniz kiminin sonunda daha net rəqəmləri görəcəyik. Fod müəllim, müstəqil sığortaçılar məsələsini istərdik bir qədər bu məsələyə toxuna. Bu istiqamətdə xüsusi imtahanlar keçirilir və kadrların yetişdirilməsi var və həmin o şəxslər də kifayət qədər gəlirli bir peşə ilə məşğul olurlar. Mən xatırlayıram, ötən ilin payız aylarında ali təhsil müəssisələri ilə, aparıcı universitetlərlə müqavilələriniz, memorandum imzaladınız. Ümumiyyətlə, bu istiqamətdə görülən işlər nələrə xidmət edir? Bu barədə istərdik bir qədər. Baxın, bu sistem çox bir maraqlı bir sistemdir. Bir tərəfdən dövlət var, bir tərəfdən fermerimiz var. Və bu fermerlə dövlətin arasında müəyyən bir zərərin qiymətləndirilməsi müstəqil ekspertlər tərəfindən həyata keçirilir. Bu müstəqil ekspertlər özəl sığorta şirkətlərində olduğu kimi onlar, yəni bizim işçilərimiz deyil. Özəl sığorta şirkətində nə baş verir? Nəqliyyat vasitəsi digər nəqliyyat vasitəsindən toqquşur. Bir mütəxəssis gedir şirkətin, baxır gözə yarı, deyir ki, sənin ödənişin bu qədər olacaq. Bu başdır artıq narazılığa səbəb olur. Yəni heç sahibi mütəxəssislər olmur əksərən. Bizim zərərin qiymətləndirilməsi sahəvi mütəxəssislər lazımdır. Mən gedib buğda sahəsinə və yaxud hansısa bir şaftalı bağına belə deyim də don vurma riskindən nə qədər zərər dəyməsini düzgün təsbit etməyə bilərəm. Mən aqronom deyiləm. Lakin aqronomlar, baytarlar sahəyə gedib o sahəni orada fermerimizə dəyən real zərəri düzgün qiymətləndirmə bacaran səriştələri olmalıdır. Bunun üçün də xüsusi bir təlimlərdən keçirlər. Onların sahəvi təhsilləri olmalıdır. Yəni aqronom baytar Azərbaycanda bir sığorta şirkətləri arasında bir geniş tanınmış bir aqronomumuz var, baytarımız var idi, amma o baytarlıq üzrə təhsil olmadığı üçün həmin ekspert qismində lisensiya ala bilmədi. Amma təcrübəsi var idi. Təcrübəsi vardı, lakin bu sistem artıq o qədər sərt qoyulub ki, bu sistemdə çalışmaq üçün mütləq sahəvi təhsilin, sahibi bilin və təcrübən olmalıdır ki, gedib zərəri düzgün qiymətləndirə bilərsən. Və bu şəxslər, deyim ki, kifayət qədər bu sistem barəsində məlumat alan aqronom və baytarlar kimlər ki, ilkləri oldu.
Yəni, heç bir sığorta müqaviləsi ölkədə ekspertiza rəyi olmadan bağlana bilməz. Və ekspert rəyinə ehtiyac var. Biz ilkin olaraq Tarsimdən ekspertlər dəvət etdik. Onları belə deyim, Azərbaycanda fəaliyyətlərini təmin elədik və ilk günlərdə onlarla fəaliyyətə başladıq. Və sistemə daxil olan, qoşulan ilk ekspertlər, agronom və baytarlar, bəziləri var idi ki, aylıq əsasda 7000, 8000, 9000 manat ödəniş almağa başladılar. Nəyə görə? 3 dənə, 5 dənə ekspertimiz var, 20000 dənə heyvan sığortalanır və hər bir heyvan qiymətləndirilməlidir ayrılıqda. Hər bir heyvanın qiymətləndirilməsi üçün qət edəcəyi yolu və qaydacağı, o nə qədər benzin sərfiyyatı, yanacaq sərfiyyatı varsa o vəsait ödənilir. Bütün xərclər bir sözlə. Hər heyvanın baxış, baxılma xərci əlavə vəsait ödənilir. Və kifayət qədər burada insan gedir bir gün ərzində bir 20 dənə, 30 dənə, 50 dənə heyvanı baxış keçirsə, bunun bir günü gedir. Və bu gün ərzində 100-150 manata qədər vəsait əldə edə bilər. Və kifayət qədər bu gəlirli bir sahədir ekspertlərimiz üçün. Və eyni zamanda gələcək üçün də kadrların cəlb olunması baxımından maraqlı bir peşədir. Əlbəttə, bəli. Tamaşaçımız soruşur ki, mən əkinçiliklə məşğulam, hazırda arpa əkmişəm. Əgər hər hansı bir təbii fəlakət və yaxud bir problem olarsa, bu zaman mənə nəsə sığorta ödənilə bilərmi? Xeyr, sizə sığorta ödənilə bilməz, çünki siz o arpa əkdiyiniz ərazini sığortalamamısınız. Necə etməlisiniz bunun üçün? Biraz öncə bu barədə danışdıq və hətta əlaqə nömrəsi də verildi ki, müraciət etməklə bağlı. Buyurun, bir daha xatırladım. 16-51-ə zəng vurmaqla xidmət əldə etmək mümkündür. Yetər ki, sistemdə qeydiyyatdan keçən bir fermerimiz olsun. Tamaşaçımızın biri isə yazır Şəmkirdən, Sərxan adı tamaşaçı da qeyd edir. Mən pomidor yetişdirirəm. Rusiya gömrüyə keçən ilki kimi limit qoyarsa və ya qiymət aşağı olarsa, sığorta hansı halda qarşılayacaq bu itkini? Buyurun. Bildiyimə görə bu sığorta hissəsi deyil. Aha. Əgər qiymətin düşməsi təbii hallardan baş verməyibsə. Çünki artıq sığortanın təminatı nə vaxt bitir? Məhsulu yığırsan sağ salamat. Artıq onda sığortanın təminatı bitmiş olur. Səhv eləmirəm. Tamamilə doğru. Əgər təminatı yığmışsansa, vəssalam. Ondan sonra baş verəcək bir ayrıdır. Biz bundan başqa bir halda rastlaşdıq. Biz bir də fermerlərlə danışanda onlar bizə bildirdilər nədir? Dedilər ki, biz inək almışıq dövlətdən. Alanda südün qiyməti 60 qəpik idi. Amma hamal baxı çox güzəşli bir dəstək vermişdi. Südün qiyməti düşmüşdü aşağı 30 qəpiyə. Ola fikirləşdilər ki, bundan sığorta var. Dünyada yəqin ki, dünya təcrübəsində bu yavaş-yavaş var, o addım-addım gedəndə gələcəkdə məhsulların qiymətindən düşür. Amma o, bildiyimə qədər sığortaya daxildir. Gələcəkdə, ümumiyyətlə, belə bir şey planlaşdırılır. Gəlir itkisi deyilən bir sığorta növü var. Burada gəlirin aşağı düşməsi və yaxud artması və əsasən aşağı düşməsi səbəbindən yaranan itkilərdən söhbət gedir. Burada vacib şərt odur ki, həmin məhsul birjalarda, fərzlə pambıq, fındıq, xaricdə birjalarda olan qiymətlərə uyğun olaraq Azərbaycanın onu ixrac edir, satır. Pambığın dəyəri London birjasında aşağı düşdükdə artıq bizim satış qiymətimiz də aşağı düşür. Söhbət gedir ki, ümumiyyətlə birjalarda belə deyim, satılan, alınan məhsullardırsa və onların qiymətində artım və yaxud azalma varsa, bunun sığortalanmasına gəlir itkisi deyirlər. Biz gələcək dövrdə məhz birjalarda alışı-verişi olan məhsullar üzrə bu xidməti verəcəyik və düşünürük ki, 2025-ci ildə bizim qoyduğumuz qarşımıza, fondun qarşısına qoyulan hədəflərdən biri gəlir itkisinin sığortalanmasıdır, növbət isə quraqlıq təminatının indeksə əsaslara verilməsidir. Digər tamaşaçımız isə Narbağ ilə bağlıdır sualı ki, mənim Narbağım var, amma sənədsizdir, mən necə edim? Təəssüf edirəm ki, burada biz sığorta xidməti göstərə bilməyəcəyik. Yenə deyirəm, sığorta xidmətlərinin əldə edilməsinin vacib şərti bizim istehlakçının, yəni fermerin elektron kənd təsərrüfatı informat sistemində, yəni Türkiyədə olduğu ÇKS, çiftçi qayıt sistemində qeydiyyatdan keçməsi şərtidir. Yəni sadəcə həyətimdə ağaclar əkmişəm, onu sığortalaya bilmərəm. Həyət, yəni sahə də belə sığortalanması, bu əkin əraziləri məhz bilavasitə kənd təsərrüfatı məqsədli əkin əraziləri olmalıdır. Əks təqdirdə sığorta etdirmək mümkün deyil, çünki sənədləşdirmə qeyri-mümkündür kənd təsərrüfatı məqsədli sahə olmadığına görə. Əli müəllim, heyvanlarlıqdan bir qədər əvvəl danışdı. Xaricdən gətirilən heyvanlar və yerli heyvanlar, onların sığortasında hər hansı bir fərq olurmu? Bildiyimə görə heyvanların sığortasında belə bir fərq yoxdur. Yerli heyvan bizim, necə deyərlər, kəndlərdəki yerli cins heyvanlar da sığortalanır, xaricdən gətirilənlər də. Hətta onların qiymətini də göstərməkdə fermerlərə bir sərbəstlik verilir. Məsələn, fermer gətirib eyni inəyi
4000 manat da göstərə bilər, 5000 manat da göstərə bilər. Yəni prinsipcə onun baxışınca bu qiymətədir. Və həmin ona uyğun da sığorta haqqı ödəyəcəkdir. Və hadisə baş verəndə də ona uyğun sığorta ödənişi alacaqdır. Yəni heyvanlarda bax bu formadadır. Fərq qoyulmur yəni. Bəli, məsələn biz belə deyək, misal çəkək, bəlkə indi bizim dinləyicilərimiz üçün maraqlı olar. Tutaq ki 1000 manatlıq inəkdir. Yerli inəklərin çoxu 1000-1500 ətrafında. Sadə olması üçün 1000 manatlıq misal çəkirəm. Onu 2 paketdə sığortalamır. 6%, 9%. 1000 manatlıq inəyin sığortası. Fərqləri nədir onların? 30 manata da başa gəlir fermerə, 47 manata da başa gəlir. Əslində onun qiyməti 60 manat və 95 manatdır. Sadəcə dövlət yarısını ödədiyinə Bəli. Görə. Biz özümüz də bir dəfə redaksiyada oturduq, hesabladıq. Sərfəli variant 47 manatdır. Çünki cəmi 16 manat artıq ödəyirsən. 31-47. Amma onun əvəzində üçüncü şəxslərin hərəkətləri deyiləm, böyük bir risklər paketini alırsan. Biraz öncə danışdığımız Bəli. Üçün. Ümumiyyətlə, mən bir məsələni qeyd edeyim. Bizim həm dinləyicilərimiz üçün, həm fermer, elə Bakıda yaşayanlar üçün də. Bank maliyyə sahəsi elə bir sahədir ki, burada risklər, problemlər pula çevrilir. Biz problemlərdən danışanda sadəcə problem kimi, amma bank və maliyyə sektoru sığorta bu problemlərin qiymətini hesablayır. Onun neçəyə başa gəldiyini. Məsəl üçün, biz riskli müştəri olanda bank bizə daha yüksək faizlə kredit verir. Yaxşı müştəri olanda bizim faizimiz düşür. Riskli sahə olanda da bizim sığorta haqqımız artır. Amma riski sahə olmayanda sığorta. Məsəl üçün, bölgələrdə Azərbaycan elə bölgəsi var ki, eyni buğda sahəsini 8 manata da sığortalayır, 7 manata da sığortalayır, 25 manata da sığortalayır. Çünki orada doğru riski daha yüksəkdir. Yəni, fərqli göstəricilər var burada. Əmin bəy, fikrinizi öyrənmək istəyirik. Əlbəttə, buyurun. Buyurun, buyurun. Bu, Əlməmin bir sözünə əlavə etmək istəyirdim. Bəli, Əlməmin tamamilə razıyam. Və xüsusilə burada əlavə ödəniş etməklə tutaq ki, götürək taxıl bitkisini, arpa, buğda və biz bilirik ki, onu sığorta etdirdik, onun dən hissəsini sığorta edirik. Amma əlavə ödəniş etməyən onun gövdə hissəsinə bir sığorta edə bilərik. Yəni, müəyyən belə bir bitkilər var. Yəni, bunlar da fermerlərə əslində məlumat verməliyik, yəni bizim hər birimiz və onlar da məlumatlı olmalılar ki, yəni əlavə olaraq gövdə hissəsinə sığorta edə bilərlər. Məsələn, tinglərin ştil deyirik bəzən biz bunlara, tinglərin sığortası var. Ağacların biz bir qədər əvvəl danışdıq ki, meyvə ağaclarının sığortası var və bundan əlavə, və bir qədər əvvəl belə bir tamaşaçı sual vermişdi ki, heyvanların sığortasında Əlməm də tamamilə doğru qeyd etdi ki, fərq yoxdur. Yəni, istər yerli, istər xaricdən gələn heyvanlar. Sadəcə orada kriteriyalar var ki, məsələn, 1 yaşdan 7 yaşa qədər olmalıdır tutaq ki, heyvanların tutaq ki, yaş həddi və yaxud da ki, xırda buynuzludursa 5 yaşa qədər olmalıdır. Ətlik danalardırsa tutaq ki, 3 yaşa qədər olmalıdır. Müəyyən bir kriteriyalar var. Amma belə ümumi fərq yoxdur ki, orada xaricdən gəlir və yaxud da ki, yerli heyvanlardır. Mən sizin fikrinizi məhz bu mövzuyu öyrənmək istəyirəm ki, tamaşaçı suallarına baxanda görürük ki, artıq 2 ildir ki, ölkədə aqrar sığorta fondu mövcuddur, fəaliyyət göstərir. Dəfələrlə bu barədə televiziya vasitəsilə də danışılıb və bölgələrdə görüşlər keçirdiklərini bildiriblər ötən verilişimizdə də. Ancaq fermerlər sualı elə qoyurlar ki, biraz məlumatsız olduqları açıq aydın görünür. Nə edilməlidir? Hər kəs üçün necə çatımlı ola bilər bu fond? Necə ola bilər ki, fermerlər öz təsərrüfatlarını tərk etmədən çox rahatlıqla aqrar sığorta nədir və nələr edilməlidir? Fermer hansı addımlar atmalıdır? Bu barədə çox rahatlıqla bilgilər əldə etsin. Bununla bağlı mən xüsusilə qeyd edim ki... 2 il az vaxt deyil yəni. Aha. Bununla bağlı mən xüsusilə bir şey əsas qeyd etmək istəyirəm. Məsələn, bir qədər əvvəl İsmayıllı rayonunda Arif müəllim, ondan sonra Tovuz rayonundan bizi zənglər oldu. Və baxın, onların hər biri bizim üçün çox vacib bir simalardır. Biz onlardan istifadə edərək, onların ətrafında olan insanların hər biri bizim üçün müsbət bir potensial bir müştəridir. Çünki artıq Arif müəllimi tanıyan, tutaq ki, həmin rayonun sakinləri olsun, kənd sakinləri olsun, artıq onlar Arif müəllimi tanır və onlar inanır onlara. O zaman siz deyirsiniz ki, gərək o ərazidə bir sığorta hadisəsi baş verə, sahibkar vəsaiti geriyə ala və ondan sonra o ətrafda sığortaya bir güvən yaranır. Bu, müsbət yanaşmalardan birinə gətirib çıxaran amillərdən biridir. Mənfə Amma, baş verməlidir ki, müsbət yanaşma olsun. Yox, mənfə, bəli, əslində ödəniş almaq almalıdır ki, yəni belə deyək ki, inam yaransın. Bir qədər biz bunu müzakirə etdik ki, ödəniş al, biz təminatı veririk, amma o zaman bizə inanırlar ki, onlar ödəniş alırlar və yaxud onun bir tanışı ödəniş. Ən yaxşı PR-ı bunun sizlər ödəniş alırlar. Biz hər zaman müştəriyə deyirik ki, maraqlıdır. Biz hər zaman müştəriyə. Sizə necə oldu? Maraqlıdır öyrənmək bu təcrübə. Bizdə də aynı şəkildə biz hep onu söylüyoruz. Aslında bu tarım sigortasının ən büyük reklamı tazminat ödənməsidir. Yani o ödəniş almalısıdır üreticinin, çiftçinin. Tabii güveni ancaq bu aşılır hələ ki. Nasıl? Güveni, etimadı ancaq verilən kompensasiya, təzminat aşılır. Aynen öyle. Bir de tabii burada havuz sisteminin
Başarılı olmasında en temel nokta devletin inanmasıdır. Devlet çünkü sizi desteklemeye devam ediyorsa burada devletin de güveni vardır. Devlete de bir destek vardır. Çünkü burada objektif değerlendirmeler, eksperler tarafından objektif değerlendirmeler yapılır. Bizim ad hoc payments dediğimiz, yani hani bu tazminatın dışında bir ödeme olmaz. Devletin artık yükünü hafifletmiş olur tarım sigortaları. Tabii çiftçi de artık güven duymaya başlar çünkü artık tazminatı ödenir. Ama tabii çiftçinin tazminatının ödenmesi için de çiftçinin ürünü çok iyi bilmesi lazım. Sigorta ürününü. Hangi riskleri sigortalandı? Bunun için de örnek veriyorum. Bizde Türkiye'de bölgesel anlamda Tarım ve Orman Bakanlığı ile ciddi bir sinerjimiz var. İl ilçe müdürlükleri var. Çiftçilerle sürekli toplantılar yapıyoruz. Çiftçiler tabii bir fısıltı gazetesi de var. Birisi tazminat aldığı zaman ben niye yapmadım diyor. Haberden poğaçesini. Yayılır. Bir haber hemen böyle bir fısıltı hemen yayılıyor. Vay ben bir de bir kıskançlık da var böyle hafif çekememezlik var. Dolayısıyla hemen o tazminatını aldığı zaman bir sonraki sene yanındaki komşusu da yaptırıyor. Fısıltı gazetesi daha yakışır diye evet, demek ki. Evet. Vaktimiz yakınlaşmak üzere de kısa bütün suallara cevap almaya çalışaq. Tamaşaçımız yazıp ki, ben ekin sigortası için ödeniş etmek istedim. 3 gün de ödeniş etmek istedim. Online olarak ödeme mümkün değil. Yalnız Kapital Banka ve Milli Ödeme vasitesiyle olabilir. Online müracaat mümkün değil. 16.51 zeng ettim. Online ve karttan ödeme mümkün değil dediler. Mene mesaj gelip, ben banka ne için gelip nöbete durmalıyım diye tamaşaçımız yazır. Bugün yeni bir sistemdir. Online ödeme imkanları üzerinde işlenilir. Lakin milli terminal, ödeniş terminalı veya diğer ödeniş terminalları vasitəsilə yaxınlaşıb ödeniş edə bilərlər. Orada her hansı problem yoxdur. Və düşünürük ki, növbəti günlərdə biz yəni fermerlərimizə bu xidmətdə təqdim edəcəyik ki, online şəkildə ödeniş etmək olsun. Bugünkü gün təəssüf olsun ki, yeni bir sistemdir. Bizi gərək bağışlasınlar. Hər şey ideal deyil. Biz yani yeni başlamışıq və bir misal var, deyir, yerin ayağı daş dəyər məsələsi. Bizim dayağımıza daşlar dəyər, biz də çalışırıq o daşları görək, diqqət edirək və aradan qaldıraq və bu iradı da qəbul edirik, aradan qaldıracaq. Mənim 37 sot yerim var, müxtəlif ağaclar əkmişəm, onları sığortalaya bilərəmmi? Yenidirim, həmin ərazi qeydiyyatda keçibsə və bir 37 sotda fərqli ağaclar əkibsə, sabah bunları təsbit eləmək çox biraz çətin olacaq, amma bu xüsusi bir keysdir, xüsusi haldır. Fermerimiz bizə müraciət etsin, biz onunla bir sahədə bir baxış keçirək, danışaq və çalışaq ki, xidmət göstərək. Bir nar kolunun sığorta qiyməti nə qədərdir? Bir nar kolu yanaşması biraz düzgün yanaşma olmaya bilər. Nar bağının məhsuldarlığı. Yəni tək-tək kollar sığortalanmır, bütöv baxış etsin. Bir hektar ərazidən alınacaq neçə ton məhsul varsa, fərz edib 1 hektar nar bağından alınır, fərz edib 1 ton 1000 kilo məhsul. 1000 kilonun həmin narın növündən, sortundan asılı olaraq bu satış dəyəri var. Həmin o 1000 kiloqram vurulur, fərz edib 5 manata, bu elədi fərz edib 5000 manat. Tutaq. Və bu 5000 manatın neçə faizsə sığorta tarifinə vurulur. Sığorta tarifi də iqtisadi regionlardan fərqlənir. Dolu riskar da çoxsa orada qiymət daha artıqdır. Sel və su basma riski harda çoxsa orada fərqli bir zonalara görə bölünür. Ən yaxşısı sığorta kalkulatoruna, Aqrar Sığorta Fondunun saytında sığorta kalkulatoruna girib əkin ərazisinin yerləşdiyi iqtisadi regionu seçmək, əkin ərazisinin həcmini və məhsulları seçməklə orada məlumat əldə edə bilərlər. Belə bu istiqamətdə də yazan tamaşaçılarımız çoxdur, hesablama ilə bağlı istiqamət verdiniz. Artıq sayta daxil olaraq həmin o hesablamalarını reallaşdıra bilərlər. Bir qədər əvvəl qeyd elədiniz ki, məhz toplanan məhsul. Axı bəzi meyvələrdə heç də hər il eyni miqdarda məhsul toplanmır. Bunu necə tənzim edirsiniz? Bilirsiniz, sığorta müqaviləsi illik bağlanır. Həmin ilə ərzində fermerimizin gözlədiyi bir məhsuldarlığı var. Bu da əlbəttə ki, ağacın, həmin meyvə ağacının yaşının ilk illərində fərqli məhsuldarlığı olur. Daha onun çiçəkləndiyi dövrü var, 5 ilində, 6 ilində daha fərqli məhsuldarlığı olur. Və o fermerin məhz bəyanı üzrə gedir. Mən o nar bağına dair bir sualı cavablandırdım. Mən cavabım əsasən nar bağının verdiyi məhsulun sığortalanmasından gedirdi. Amma fermerimizin sualı oydu ki, bir kol neçə sığortalanır? Bir kilonun
3 illik məhsulları nə qədərsə, onun 0,5% onun birlik dəyəridir. Son dəqiqəmizdə çox konkret bir cavab istəyirəm. Ərik bağlarını indi sığorta etmək olarmı? Demək ki, istənilən mövsümə baxmadan sığortaya müraciət etmək olarmı? Xeyr, onun mövsümü, fenoloji dövrü var. Ərik bağında ərik ağacı çiçəklənənə qədər sığorta xidməti əldə etmək olar. Ağac çiçəkləndisə, hər ağacın çiçəklənmə dövrü fərqlidir. Artıq çiçəklənməsi eləmək mümkün deyil. Və digər suallar üçün 16:51-ə zəng eləyib daha ətraflı məlumat əldə edə bilərsiniz. Bizdən bugünlük bu qədər. Sabah davam edəcəyik. Sabah eyni vaxtda yenidən görüşəcəyik. Hələlik. Sağ olun.